Tezden Oyan programının sponsoru Medilife Klinikası. Hususi sponsor ortoped virtübrolog Dr. Yusuf Zeynalov. Sabahın xeyri Azərbaycan, doğma vətən. Başlayırıq bugün yenə proqramımıza. Tezdən oyanı izləyirsiniz. Və mən Azər bəy, dəyərli həmkarım Günarın təqdimatında yenə inşallah 3 saat ərzində Tezdən oyan yayımlanacaq. Xoş gəlmisiniz, sabahın xeyri. Salam Azər, salam, sənə xoş gəlmisin. Hər birimiz xoş gəlmişik. Sabahın xeyri Azər, sabahın xeyri olsun dəyərli izləyicilərimiz. Sabahın xeyri olsun Azərbaycan, gününüz uğurlu olsun. Bugün də biz həqiqətən çox həyəcanlıyıq. Çox belə hər birimiz, dünən ümumiyyətlə hər birimizin həyatını o qədər gözəl belə şanlı izlərlə həkk olundu ki, bizim üçün çox böyük fəxrdir həqiqətən. Bu xəbərləri eşitmək bizim üçün çox böyük fəxrdir ki, bu xəbərləri sizlərə çatdırmaq. Dünən həqiqətən hər kəs həyəcan təşviş içində idi və o xəbər hər kəsin gözlədiyi bir xəbər idi ki, bəzi insanlar var idi bu xəbəri marketlərdə aldı, bəzi insanlar var idi yol gedən zaman radiodan aldı, elə insan var idi alış-veriş zamanı, elə insan var idi işdə, ofisdə və hətta bizim həmkarlarımızdan var idi ki, Azər yəqin gördün, böyük qışqırıq səsləri ilə, hətta elə insanlar məclisdə bu xəbəri aldılar. Yəni hər kəs o qədər belə deyək də qışqırıq xəbərlərlə, həyəcan xəbərlərlə bu xəbəri aldı ki, çox emosionaldır həqiqətən bu dəqiqə xalqımız və o xəbərlər hər birimizin ruhunu qidalandırır. İnşallah ki, bu xəbərlərin ardı-arası kəsilməyəcək. Azər, məncə o dünən azad olunan həm şəhərimizə, həm kəndlərimizin adını çək. Bəli, hörmətli izləyicilərimiz, Füzuli rayonunun Dörd Çınar, Küdləri, Yuxarı Əbdürrəhmanlı, Qarqabazar, Aşıq Veysəlli, Yuxarı Aybasanlı kəndləri, daha sonra Cəbrayıl rayonunun Safarşa, Həsən Qaydı, Fuğanlı, İmambağı, Daş Veysəlli, Axtəpə, Yərəhmədli kəndləri, Xocavənd rayonunun Ağcəkənd, Mülküdərə, Daşbaşı, Günəşli, Vəng kəndləri. Vəng kəndini yenə Azərbaycan adı prezident təbii ki verdi. Bundan sonra Vəng kəndi Çınarlı kəndi adlandırılır artıq, Çınarlı kəndi. Və Zəngilan rayonu, Havalı, Zərnəli, Məmmədbəyli, Həkəri, Şərifan, Muğanlı kəndləri və Zəngilan şəhəri. Zəngilan artıq bizimdir. Bütün Zəngilan camiatının hər birini salamlayıram buradan, hər birinə sevgimizi göndəririk. Artıq bizə necədir? O müəyyən xronologiya var idi, yəqin ki, təbii ki, işğal olunmuş torpaqlar. Ən sonuncu işğal olunan torpağımız idi və ən qısa müddət işğal altında qalan torpağımızdı. Zəngilan şəhəri ümumiyyətlə 29 oktyabr 1993-cü ildə, yəni 27 il tamam eləməyə qoymadı. Biz onu Ali Baş Komandanımız heç 27 ilin tamam olmasına qoymadı və ən qısa müddət işğal altında qalan torpağımızdı ki, inşallah getdikcə daha da digər torpaqlarımızdan sevindirəcək izləyicilər. Zəngilan artıq bizdədir, ümumiyyətlə, bütün Qarabağımıza qayıdır. Əslində, bu böyük bir qayıdışdır. Həqiqətən bunu hiss eləmək, adi misal üçün də sənə sadəcə bir şey deyim, hansı bir xəbəri eşidəndə, bir kəndi, bir şəhəri, bir rayonu eşidəndə və cənab prezident bunu qeyd elədiyi təqdirdə ki, artıq bizimdir, biz azad etdik, aldıq torpağımızı və daha sonra bu ajatajı duymaq, bu hissləri duymaq, bu tamam başqa bir şeydir. Hər birimizdə o vətənpərvərlik hissi var və hər birimiz öz daxilimizdə, istər emosiyalarımızdan, istər ürəyimizdə bunu açıq-aydın şəkildə bildiririk. Çünki vətən sərhəddən başlayır və bu vətənin sərhədlərin hər bir qarışını qorumaq biz Azərbaycanlarımızın borcudur. Boynumuzun borcudur. Təbii ki, Azər, inşallah ki, növbəti günlərdə Şuşamızın, Kəlbəcərimizin, Xankəndin bütün xəbərlərimiz gələcək və inşallah ki, tez bir zamanda Qarabağımıza qayıdışımızı qeyd eləyəcək ki, Zəngilanımızın qayıdışı mübarək olsun. 20 oktyabr tarixi istər Azərbaycanlılar üçün, istər Zəngilanlılarımız üçün böyük bir iz qoydu həyatında və xoş bir iz qoydu sözsüz ki, qayıdışın mübarək olsun Zəngilan və Zəngilanlıları təbrik edirik. Bütün Azərbaycanlıları təbrik edirik və hər kəsin həqiqətən də qəlbi hal-hazırda Qarabağımızda döyünür. Mən Azər növbəti xəbəri çatdırmaq istəyirəm izləyicilərimizə ki, Müdafiə Nazirliyi cəbhədəki son vəziyyətlə bağlı məlumat yayıb ki, həmin o məlumatı mən siz izləyicilərimizin diqqətini çatdırmaq istəyirəm ki, oktyabr ayının 20-si gün ərzində və oktyabrın 21-nə keçən gecə cəbhənin Ağdərə, Füzuli, Cəbrayıl və Qubadlı istiqamətlərində döyüş əməliyyatları müxtəlif intensivliklə davam edib. Düşmən müdafiə mövqelərimizə atıcı silahlar və mina atanlar eyni zamanda toplardan atəşə tutublar. Qeyd eləmək istəyirəm ki, Azərbaycan ordusunun keçirdiyi əməliyyatlar nəticəsində cəbhənin Cəbrayıl və Qubadlı istiqamətlərində Ermənistan Silahlı Qüvvələrinin 18-ci motatıcı diviziyası və müdafiə olunan bölmələri şəxsi heyət
və hərbi texnikalarda itki vererek geri çekilməyə məcbur edilib. 5-ci dağıtıcı alayı müdafiə sayesinde düşmənin mövqelerini ələ keçirilib və çoxlu sayda silah-sursat qənimət götürülüb bir tərəfdən. Alayın artilleriya rəisi və artilleriya divizyonun komandiri, 4-cü taborun komandiri, taborun şəxsi heyəti və birlikdə hamısı məhv edilib. Təbii ki, bizim ordumuz tərəfindən və əskərlərimiz tərəfindən. 6-cı və 7-ci dağıtıcı alayların müdafiə sahələri, düşmən bölmələrinin şəxsi heyəti arasında ölən və yaralananlar var. Eyni zamanda qeyd eləmək istəyirəm ki, məhv edilənlər arasında alay komandirinin müavini Vakan Sarkisyan da var. Döyüşlərdə 3 ədəd artilleriyalar qurğusu, bir neçə minatın şəxsi heyətlə birlikdə 3 ədəd yük avtomobili sıradan çıxarılıb. Qoşunlarımız bütün cəbhə boyu əməliyyatlar şəraitinə tam olaraq nəzarət edirlər. Nə xoş bizə təbii ki və qeyd eləmək istəyirəm əlavə olaraq ki biz həqiqətən Azərbaycanlı olaraq istər Azərbaycan qadınlarımız, istər bəylərimiz hər kəs bu dəqiqə həqiqətən də fəxr edirik və Azərbaycan Ali Baş Komandanına, prezidentimizə güvənirik və onun dünən də çıxışında qeyd elədi kimi hər kəs səbr elədi və ona inandıq və səbrimizin sonu həqiqətən də mükafatla sonlandı Azər. Nə xoş bizə. Tamamilə sənə razıyam. Digər xəbərlərimizə də nəzər salaq hörmətli izləyicilərimiz. Nə kimi xəbərlərimiz var? Ümumiyyətlə, təbii ki, internetin verilməsində müəyyən məhdudiyyətlər var. Bu istər təhlükəsizliyi baxımından, istər hansı bir dezinformasiyaların yayılmağının qarşılanma baxımından təbii ki, bu tədbirlər görülür. Mövcud vəziyyətə bağlı sosial şəbəkələrin istifadəsinə gətirilən məhdudlaşmalar təhlükəsizlik xəbərdarlıqlarına baxmayaraq vətəndaşların VPN xidmətlərindən intensiv istifadəsi ilə müşahidə olunur. Xüsusi rabitə və informasiya təhlükəsizliyi Dövlət Xidmətinin Kompüter İnsidentlərinə Qarşı Mübarizə Mərkəzindən trendə verilən məlumata əsasən Sky VPN adlanan tədbiqə sadəcə şəbəkəyə sazlamalarına icazənin lazım olduğu təqdirdə Şəxsin kamerasına, əlaqə vasitələrinə, telefon, təqvim, lokasiya və yaddaş kartının istifadəyə icazələrin əldə etməsi bu tədbiqin sadəcə VPN tədbiqi olmadığı və casusluq üçün istifadə olunduğu bir daha ispat edilir. Mərkəzdə bir daha vətəndaşlara VPN-lərdən istifadə etməməyi və istifadə edilən tədbiqlərin təyinatına uyğun icazələrin əldə edilməsinə diqqətə yanaşmağı tövsiyə edirik. Sky VPN, yəni ki, artıq məhdudlaşdırılıb. Ümumiyyətlə, yüklədiyiniz zaman, əgər hansı bir VPN-i yüklüyürsünüz, ümumiyyətlə, bacarınız qədər yükləməməyə çalışın. Yüklədiyiniz təqdirdə, əgər sizdən qalereyaya daxil olmaq istəyirsə, kontaktlar istəyirsə, kameraya baxmaq istəyirsə, o zaman onları qətiyyən yükləmin. Hətta bir çox proqramlar da olur ki, birbaşa olaraq onları istəyir. Misal üçün, mən hansı bir proqram yükləyəndə telefona, istər hansı bir, misal üçün, əvvəllərdə yükləyəndə hansı bir oyun, proqram fərq etməz. Əgər baxırdım ki, misal üçün, mən əgər qalereyaya və yaxud da ki, filan nömrələr, kontaktlar, bunları istəyirsə, həmin o proqramı yükləmirdim qətiyyən. Çünki birbaşa sənin şəxsi məlumatları götürür, bəli. Və bu dönəmdə əsas da çox diqqətli olmaq lazımdır, Azər. Çünki ümumiyyətlə, hər hansısa bir dezinformasiya paylaşmaq, hər hansısa bir yanlış informasiya və yaxud da filan kəsdən eşitdim, onu paylaşım və yaxud da özüm inanım, qətiyyən olmaz ümumiyyətlə belə bir şey. Hər hansısa bir informasiyanı əldə eləmək istəyirsə, rahatlıqla televiziyanın qarşısında əyləşin, biz sizlərin diqqəti çatırıq və yaxud da bizdən sonra həmkarlarımız, dəyərli həmkarlarımız istər, elə doğma kanalımız Lider televiziyasında və yaxud da digər qonşu kanallarda da mütəmadi şəkildə hər kəs bu dəqiqə 24 saat, bütün media nümayəndələri bu dəqiqə 24 saat işləyir ki, sizlərə doğru düzgün informasiyanı doğru düzgün zamanda çatdıraq. Və qeyd eləmək istəyirəm ki, bayaq da dediyim kimi, hər hansısa bir informasiya əldə eləmişsinizsə, kim nəsə olsa belə, hər hansısa kim nəsə eşitmişsinizsə, daxil olursunuz Müdafiə Nazirliyinin rəsmi saytında və oradan əldə edirsiniz və yaxud da internetiniz yoxdursa belə, ən rahat üsulla televiziyanın qarşısında əyləşirsiniz və birbaşa olaraq bizlərdən informasiyanı əldə eləyirsiniz. Qeyd eləmək istəyirəm ki, tarix yazan qəhrəmanlarımızın şəkillərini mən gördüm, yəqin ki, siz də görmüsünüz və onların adlarını mən çəkmək istəyirəm ki, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin rəhbərliyi altında Şanlı Azərbaycan ordusu keçirdiyi döyüş əməliyyatlarını uğurla davam edir. Əlavə olaraq qeyd eləmək istəyirəm ki, müzəffər ordumuzun rəşadəti nəticəsində şəhər və kəndlərimiz işğaldan azad edilərək Ermənistan silahlı qüvvələrindən təmizlənib və həmin ərazilər bölmələrimizin tam olaraq nəzarəti altındadır. Azərbaycan ordusunun qələbələrində əməyi olan hərbi qulluqçularımızı tanıyaq adı altında bir post paylaşılıb. Eyni zamanda Müdafiə Nazirliyinin rəsmi saytındakı onlardan adlarını havalandırmaq istədiklərin mütləq insanlar var ki, Orxan Nəbiyev və yaxud da Tural Əlizadə, İkram Kərimov, eyni zamanda Mühiddin Mirzə
Əliyev, Ramin Bağırov, Ceyhun İsayev, Vəli Əliquliyev, Kənan Əliyev, Xıdır Kəzmov və digər hərbi qulluqçularımız sözsüz ki, hər birinizlə fəxr edirik. Bu bizim çıxışlarımız bildirir ki, sizə yüksək ruh yüksəkliyi verir, motivasiya verir. Bütün gün ərzində mən elə yol gedəndə də, gələndə də, avtomobildə də mütəmadi şəkildə radio dinləyirəm və radioda da ancaq ruh yüksəkliyi olan musiqilər bu dəqiqə hər kəs əlindən gəldiyi qədər və təmpərvər ruhdadır. Çünki musiqiçi dostlarımız da hər kəs bu dəqiqə dayanmadan səs yazma studiyalarında və həmin o musiqi ruhlu eyni zamanda Ali Baş Komandanın sözlərinə istinadən, hətta həmin o sözləri də musiqilərin içinə salıblar və çox gözəldir həqiqətən. Biz fəxr edirik, bütün Azərbaycanla fəxr edirik, Azərbaycan ordusuna fəxr edirik və bu cür güclü xalqın qarşısında heç bir kəs dayana bilməz, nəinki o cür cılız Ermənistan. Və dünən xəbərlərindən biri var, onu da nəzərinizə çatdırmaq istəyirəm. Dünən axşamın xəbərlərindən Qubadlı istiqamətində gedən döyüşlərdə Azərbaycan ordusunun artilleriya bölmələri tərəfindən Ermənistan silahlı qüvvələrinin bölmələri məhv edilib. Yaşasın təbii ki ordumuzla fəxr edirik. Bütün əskərlərimizlə, zabit gizriyyətlə. Bizim bir amalımız var, bu Qarabağdır. Bizim bir istəyimiz, bir məqsədimiz var. Qarabağa qayıtmaq və Qarabağa da qayıdırıq. Sadəcə dünən Bakıxanov prezidenti çox gözəl bir nüansdır. Baxışdan sonra qədər bəlkə bir 3 dəfə izləmişəm. O qədər sevərək hər birimiz izləyirik. Təbii ki, müəyyən informasiyaları hardansa nəsə eşidə bilərsən, amma biz hər şeyi ardıcıllıqla, səbirlə, təmkinlə qarşılamalıyıq. Bəlkə də hər birimiz istəyir ki, bu dəqiqə Şuşa xəbərində işləyək, Qubadlını da işləyək və s. Hamısını istəyirik, amma tələsməyək. Çünki səbir eləməliyik. Səbirlə, təmkinlə, yavaş-yavaş bütün xəbərləri. Bu da nəyə görə biz bunları, hər birini yavaş-yavaş, təbii ki, Cənab Prezident də bunları mərhələli şəkildə bütün vətəndaşlarımızın, izləyicilərin, hər kəsin diqqətinə çatdırır. Ona görə ki, əskərlərimiz döyüşür, müəyyən sirlər var, o sirləri qətiyyən vermək olmaz. Ona görə biz mütəmadi şəkildə paylaşırıq ki, hansı bir dezinformasiya paylaşmayın, əskərlərimiz hara getdi və yaxud da ki, hansı hərbi texnika hara uçdu, hara tanklar getdi, qətiyyən bu barədə heç bir paylaşım etməyin. Paylaşımlarınızı etdiyiniz təqdirdə Müdafiə Nazirliyinin rəsmi saytına istinadən və Cənab Prezidentin təbii ki, paylaşdırılan videosundan və yaxud da ki, Twitter hesabından götürə bilərsiniz. Doğrudur. Azər növbəti xəbəri diqqət yatırmaq istəyirəm. Dünən təxmini günorta axşam saatlarında bu xəbər yayımlandı və biz də tezən oyan kollektiv olaraq bu xəbəri siz izləyəcəyimizi çatdırmaq istəyirik. Təəssüf ki, dünən eşidib izləyə bilməyən insanlar ilə bugün bizlər sayəsində eşitsinlər, izləsinlər ki, yeni əskinazlarımız artıq qeyd etmək istəyirəm ki, tədavülə buraxılır və 1, 5 və 50 manatlıqlar qeyd etmək istəyirəm ki, Azərbaycan Mərkəzi Bankı yenilənmiş dizaynı, eyni zamanda mütərəqqi mühafizə sistemlərinə malik olan 1, 5 və 50 manatlıq pul nişanlarını 1 yanvar 2021-ci il tarixindən tədavülə buraxılmasını elan edir. Çox gözəl dizayna malikdir. Bilirəm, mən də dünən paylaşdım, çox bəyəndim. Tarımız, kəmançamız, digər belə deyə də kitablar, çox gözəldir həqiqətən, dizaynlar mənim çox xoşuma gəldi. Və üzərində Qarabağ Azərbaycanda yazılacaq. Bəli, və hər birinin üzərində Qarabağ Azərbaycanda yazılacaq və bunu bütün dünya biləcək, hansı ki bütün dünya bilir artıq. Bizə necədir? Biz 30 ilə yaxın təbii ki, göstədiyi ATT Minsk qrupunun həmsədirləri, danışıqlar və intiqətnamələri nəticə etibarilə gördün ki, bütün bu status quo verəcəyini prezident edilmiş ki, biz status quo-nu artıq ləğv elədiyi nəticə etibarilə biz özümüz öz işimizi görürük günlər. Bax, bunda da məsələ, sən bir vətəndaş olaraq öz mövqeyini ortaya qoyursan və sən Qarabağ üçün sənin ürəyin döyünür, sənin atdığın addım vətənə torpağına qayıtmaqdır və vətənə qayıtmaq bu sadəcə adi bir şey deyil. Yəni, 1 milyondan çox qaçqın məcburi köçkünlərimiz vardı və onlar artıq yavaş-yavaş öz torpaqlarına qayıdırlar. Bizim bir səbrimiz var idi, bu səbir də daşdı artıq və biz öz gücümüzü bütün dünyaya göstərmiş oluruq. Sözsüz. Amma nəzərə almaq lazımdır ki, Azər bu dönəmdə bizim də üzərimizə çox böyük düşür. Yəni, arxa cəhb olaraq bizim üzərimizə çox böyük düşür. Çünki məlum məsələdir ki, COVID-19 dönəmində, hələ də pandemiya dönəmindəyik və dünən, yox, sırağa günə etibarən, bu həftənin birinci günə etibarən, noyabrın ikisinə qədər tədrislər də məhdudlaşdırılıb, hətta bağçılar məktəblər də yoxdur. Eyni zamanda Bakı metropolitenində də məhdudlaşdırılmalar, yəni iki həftəlik olaraq fəaliyyəti dayanıb. Fəaliyyət tamamilə dayanıb. Və qeyd eləmək istəyirəm ki, əziz izləyicilərimiz və təbii ki, mənim istəyirəm
hər ailəm, hər birimiz, mən özüm də daxil olmaqla, hər birimiz çox ehtiyatlı olmalıyıq və ehtiyat tədbirlərini əldən verməməliyik. Çünki bu dönəmi belə deyək, atlatmaq, bu dönəmi, bu mərhələni keçmək və layiqincə yerini yetirmək, layiqincə keçmək bizim öz əlimizdədir. Hər kəs özünə həkim olmalıdır və birinci növbədə hər kəs özünü qorumalıdır, ailəsini qorumalıdır ki, birinci növbədə dezinfeksiya tədbirlərindən əldən verməməsi. İstər sosial yerlərdə, kütləvi yerlərdə maskaların istifadəsi olsun və yaxud da hər an hətta deyərdim ki, həmin o spirt vasitələri, dezinfeksiya vasitələrini istifadə eləməlisiniz və maksimal dərəcədə bu hərbi rejimlə əlaqəli olaraq diqqətli olmalısınız ki, saat 9-dan etibarən, hətta 9-dan daha erkən evdə olmalısınız ki, 9-6 aralığı axşam saat 21:00, səhər saat 6:00 aralığında hər kəs evdə olmalıdır. Yəni bu da qısa bir müddətdir və hər səbrin bir sonu var və hər səbrin sonu təki bu cür mükafatla sonlansın. İnşallah ki, bu hərbi rejim də qısa müddətlidir. İnşallah Qarabağımızın zəfər qələbə xəbərlərindən dərhal sonra biz artıq hamımız birlikdə bayram eləyəcəyik. Amma etiraf elə ki, bu günə də şad xəbər gözləyirsən. Hər birimiz gözləyir. Bugün təbii ki, hər birimiz artıq sən heç alışmışıq. Yəni biz artıq istəyirik ki, şad xəbəri eşidək ki, görəsən hansı kəndimizi aldıq, hansı rayona gedirik. Hətta dünən 13 kənd alınsa, tutaq ki, deyirəm, 13 kənd alınsa, bugün istəyirik 15 alınsın, bugün 20 alınsın. Yəni sanki hər kəsdə o bir aclıq vardı, o xəbər aclığı var və istəyirik ki, tək ki biz şad xəbərlərin acı ola və o şad xəbərləri də təbii ki, cənab Ali Baş Komandan İlham Əliyev təbii bir-birimizə birbaşa olaraq çatdırır və hər birimiz sevinirik, hər birimiz xoşbəxtdir, torpağımıza, vətənimizə qayıdırıq. Qarabağ Azərbaycandır, yaşasın Azərbaycan xalqı, yaşasın silahlı qüvvələrimiz. Keçid alaq musiqimizə.
Tezden Oyan programının sponsoru Medilife Klinikası. Hususi sponsor ortoped virtübrolog Doktor Yusuf Zeynalov. Hörmətli izleyicilerimiz, programımız öz axarı ilə devam edir. Bir daha dikkatinizə çatdırırıq ki, səhərin lideri Tezden Oyanı izləyirsiniz. Ve bugün bizim çok değerli qonağımız, artık ailəmizin həkimi, daxili xəstəliklər üzrə mütəxəssis həkim terapevt Arzu Alxasova qonağımızdır. Hoş gəlmişsiniz, sabahınız xeyir. Sabahınız xeyir, Arzu xanım. Hoş gəlmişsiniz. Yenidən sizlere görməyə çox şadam. Bizim üçün daha çox xoşdur, həqiqətən. Bizə də həmçinin. Səhər studiyamıza böyle güneş kimi saçdı, həqiqətən. Bu pozitiv enerjiniz çox yüksəkdir, həqiqətən. Bizim üçün çox müsbətdir bu. Çox sağ olun. Və ümumiyyətlə bu birinci növbədə Azərbaycanla keçid eləmək istəyirəm elə dünənki xəbərlərə. Dünən o xəbəri eşidəndə hardaydınız? Dünən o xəbəri eşidəndə artıq evdə idim. İşdən gəlmişdim. Yani çok sevmiştim sözsüz. Hatta her defa yeni haber eşidende göz yaşlarımızı saklayabilmirik. Sözsüz. Ve her zaman ileri gitme istiyorik, uğur elde etme istiyorik ve doğrudan çok böyle kövreldici bir sevincidi. Ama sözsüz ki bu fəxr sevinç gözyaşlarıdır ve inşallah ki de bu durmadan devam edilecek. Çünkü bizim müzəffər ordumuz var ve çok güçlü bir Ali Baş Komandamız var ve her birimiz de ona güvenirik sözsüz. Ümumiyyətlə bir de pandemi dövründe mən bilirəm ki siz ön cəbhədəydiniz. Bəli. Məlum məsələ. Ve ön cəbhədə hətta günlərlə, həftələrlə de mən o dönemleri çok güzel hatırlayım. Sizinle mütəmadi danışırdıq. Ve həftələrlə, günlərlə siz COVID ilə bağlı mübarizədə ön cəbhədə savaşırdınız, vuruşurdunuz ve aileniz belə gəlin reallaşdı. Ailə belə yada düşmürdü həmin dönemde. Bilirəm ki, ürəyiniz övladlarınızla döyünürdü, ama ne kadar da olmasa işinizden dolayı siz bütün günü o COVID-li xəstələrin içindeydiniz ve onları sağaltmaqla məşğul idiniz. Ve ikinci dalğanın gelmesi ihtimalı var, real danışmaq gerekirsə. Hal-hazırda da günümüzdə son günlerde artık 600'ə yaxınlaşdı. Hatta keçdiyimiz günlerde 500 neçəsi oldu, 600 neçəsi oldu yoluxanların sayı ve bu da insanlarda bir həyəcan təbili çalır sözsüz ki. Hal-hazırda isə hərbi rejimlə bağlı biz ön cəbhədəyik sizlə. Eyni zamanda, daha özür istəyirəm, hərbi mövzuyla bağlı arxa cəbhədə, ama COVID ilə bağlı ön cəbhədə sizsiniz. Ümumiyyətlə, Dünya Səhiyyə Təşkilatı COVID ilə bağlı nə kimi yeni bəyanatlar verir? O mənə çox, bizə çox maraqlıdır daha doğrusu. Çox sağ olun suala görə, Gülnar xanım, Azər bəy. Dünya Səhiyyə Təşkilatı ümumiyyətlə bizə bu yeni bir virusdur belə götürəndə. Yəni bu 9 ay ərzində, yəni bizim öyrəndiyimiz bu virus nəinki bizim həkimlərimizin, hətta artıq bütün dünyada adi insanların belə bu virusdan o qədər məlumatlar oxuyublar, o qədər xəbərlər oxuyublar. Bəzən elə olur ki, xəstə özü gəlir, bu virus haqqında özü başlayır danışmağa. Ümumdünya Səhiyyə Təşkilatı 9 ay öncə əmələ gəlməmiş bu virusun ikinci dalğasından söhbət aparmışdı ki, yəni ola bilər yaz, payız aylarına doğru olsun və yanılmamışdılar onlar. Niyə? Çünki yaz, payız aylarında virusun digər grip viruslarında baş aldırdığı bir dövrdür ki, yəni angina, kimdə reumatik xəstəlikləri varsa, reumatizm başlayır, elementar grip xəstəliyi daha çox olur bu dövrdə və sözsüz olaraq korona, kim koronaya tutulursa, yəni korona bitməyib hal-hazırda. Kim tutulursa onda daha kəskin şəkildə keçir və əsas da səbəb Ümumdünya Səhiyyə Təşkilatının göstərdiyi səbəb odur ki, payız aylarında havaların soyuqlaşması ilə əlaqəli olaraq biz daha çox qapalı mühitə keçirik. Qapalı mühitdə insanlar bir-birindən yaxın təmasda olurlar. Yəni bildiyiniz kimi, yəni məsafə, arada məsafə 2 metr olmaqla Ümumdünya Səhiyyə Təşkilatı bizə şərtlər qoymuşdu, amma qapalı şəraitdə bu mümkünsüzdür və sözsüz daha soyuq olduğu üçün ətraf mühitin bizim atmosfer təzyiqimizdə fərqlər yarandığı üçün biz daha çox infeksiyon, digər infeksiyon xəstəliklərə də yoluxa bilirik. Və ümumiyyətlə belə götürsək, Ümumdünya Səhiyyə Təşkilatının bu virusla bağlı yeni bəyanatları o idi ki, yenidən biz yeni qaydalara riayət eləyərək və təmaslardan uzaq durmaq mümkün deyil, necə də olsa. Çünki gündəlik iş həyatımızda işləyirik, oxuyuruq, övladlarımız oxuyur, xəstələrlə kontakta oluruq. Yəni, elementar maskalardan istifadəsi, yəni, qaçınılmazdır.
olacaktır ve 9 ay ərzində dünyada götürsək, 9 ay ərzində Azərbaycanda götürsək, mart ayından başlayaraq artık biz mücadeleye başlamışıq korona ilə. Yəni bu mart ayından bu tərəfə kimi biz bildik ki, maska kimi qoruyucu vasitəsi, yəni digər qoruyucu vasitə yoxdur. Yaxşı qoruyucu vasitəsi kimi nəzərdə tuturam. Yəni bu belə. Əsas odur ki, maskanın təyinatı üzrə istifadə eləmək. Kim ki görəndə ki, misal üçün də ya ictimai nəqliyyatda və ya da ki, haradasa yaş obyektlərində maskanın çənəsinə taxır. Mən sadəcə şoka düşürəm. Yəni bir burada bir qulaqdan sallayan, nə bilim, dirsəyə taxan, bəzən fikirləşin sadəcə. Doğru istifadədən başqa hər şey edirlər. Yəni, onlarında daşıyırlar çoxsu. Yəni, bilirsiniz, təmas xətti ilə də ötürülə bilər. Yəni, artıq hamıya məlumdur. Yəni, bəli, mən təkrarlamış oluram, yenə də təkrarlayacağım daim. Çünki biz orqanizmamızı daim qorumalıyıq. Bu bir düşmənimizdir bizim. Təbii. Biz necə bizim şanlı ordumuz ön cəbhədə vuruşursa, biz də arxa cəbhədə vuruşuruq bu koronayla, koronavirusla. Yəni, erməni düşmənlərimizlə ön cəbhədə biz nətər, bizim tamam, ordumuz necə vuruşursa, biz də görünməyən düşmənlərimizlə vuruşuruq. Ona görə də biz bu yöndə öz əskərlərimizə, öz şanlı ordumuza dəstək olmalıyıq. Biz onunla normal, yəni normal qayda qanunları riayət eləyərək qabağını almalıyıq ki, bu xəstəliyin sirayət eləməsin bizim ordumuza və bizim ordumuz, yəni tək ön cəbhədə olan düşmənlərlə yox, arxa cəbhədə olan düşmənlə vuruşmasın. Tamamilə razıyam. Bir var görünən düşmən, bir də var görünməyən düşmən. Bəli, görünən bəli. Düşməni yəni necəsə həll etmək bu mümkündür və bunu bacarıq. Bəli. Amma görünməyən düşməndən daha çətindir, mən belə düşünürəm azından. Çünki görünməyən düşmən bunu bilmək olmaz, necə bunu belə deyək də bir manevr eləmək lazımdır ki, onu məhv eləyə biləsiniz. Siz bayaq doğru detallara toxundunuz ki, yəqin ki ona həm də səbəb ola bilər ki, payız dönəmində immun sistemi düşür insanlarda. Bəli, bəli. Daha çox həssas olur insanlar, daha çox özünü yorğun hiss eləyirlər. Yəni bu da bir başqa səbəb ola bilər. Ümumiyyətlə hal-hazırda bu günümüzə qədər vaksinin tapılmamasının səbəbi nədir ümumiyyətlə? Bugünə kimi vaksinlər üzərində işlənilir, işlənilməkdə davam edir. Hətta belə bir məqalə oxudum bu yaxınlarda ki, 30-a yaxın vaksin hazırlamaq istəyirlər. Onların 6-sı artıq hazırdır və tətbiq ediləcəyi günü axtarırlar onlar. Sadəcə o qeydiyyatdan keçən kimi ilk növbədə böyük inkişaf etmiş ölkələr, yəni ən çox pandemiyada problem yaşamış ölkələr, bu İspaniyadır, İtaliyadır, Amerika Birləşmiş Ştatlarıdır və digər ölkələr o vaksindən istifadə eləyəcəklər. Sözsüz Azərbaycan da yəni öz istəyini bildirmişdir bu vaksin haqqında. Yəni bu vaksin artıq dəqiqləşdiriləndən sonra Azərbaycanda da tətbiq olunacaqdır. Vaksinin ilk növbədə kimlərə vurulacaq onu demək istəyirəm. Bəli. Bir çox insanlar vaksindən qorxur. Qorxur ki, yəni birdən nəsə başqa bir şey vurarlar, yəni özünü doğrultmaz. Özünü doğrultmaz düzdür, elə problemlər də yaşana bilib digər infeksion proseslərdə, yəni digər vaksinlərdə. Lakin bu ümumi dünya səhiyyə təşkilatı tərəfindən təşkil olunmuş bir prosesdir və tədbiqdən sonra bunlar artıq insanlara yeridiləcəkdir. Vaksindən biz nəyə, vaksin bizi nədən qoruyacaq? Əsas da yəni ağırlaşmalardan, bütün bu ağırlaşmalardan və kimlərə? Kimlərə? Bax, bunu zəngimizdən sonra deyək. Canlı zəngimiz var. Hər vaxtınız xeyir olsun. Sabahınız xeyir olsun. Alo, sabahınız xeyir. Hər vaxtınız xeyir. Gününüz uğurlu olsun. Təşəkkür. Mən zənglərlə təkinləyəm, 68 yaşım var. Mən sizin efir vasitəsindən prezidentə çox sağ ol deyirəm. O gün olsun tezdən oyun verici vasitəsə Zənginlər ayında çəkiliş olsun. Amin. Sənə prezidentə xoş gəldin və sizə də. Allah sizə rəhbərlik olsun. Həkimə bir sualım var. Həkim. Buyurun. Mənim 68 yaşım var. Təzyiqim var. Belə çox təzyiqim olur. Çölə çıxanda karım isə yol, karım yoxsa yox. Təşəkkürlər sualınıza görə. Və sizi də təbrik edirik. Zəngilan işğaldan azad olmanın münasibətində. Qaydaşınız mübarək olsun. Buyurun. Çox sağ olun suala görə. 65 yaşı var və təzyiq xəstəsi. 68. Və koronavirusa yoluxa bilərmi? Təzyiq problemindən əziyyət çəkir. Sözsüz, biz hamımız, nəinki 68 yaş, yəni 1 yaşdan 77 yaşa kimi, 80 yaşa kimi hamımız risk qrupu altındayıq.
və sözsüz yoluxa bilərik. Lakin ilk öncədən aşkar olunmuş koronavirusun müalicəsi yəni olandı. Mən istəyirəm əlaqə nömrəmizi izləyicilərin diqqətinə çatdırım. 510-38-06. Bugün biz koronavirusa qarşı nə şəkildə mübarizə aparılmalıdır? Nələrə diqqət etməliyik? Dəyərli həkimimiz, daxili xəstəliklər üzrə mütəxəssis Arzu xanımla danışırıq, bu haqda müzakirəmizə aparırıq. Sizin də suallarınız varsa, Zəmrub əlaqə saxlaya bilərsiniz. 510-38-06. Kimlər risk qrupuna dairdir? Bax, onlar qeyd edirik, növbət sualımız olacaq. İlk öncə, bayaq müəllim dedi, 68 yaş, sözsüz 65 yaşdan yuxarı bütün insanlar risk qrupu altındadır. İlk növbədə vaksin onlara tərtib olunacaq. Kimdə əlavə xəstəlikləri varsa, pilənmə, aşırı pilənmə, şəkərli diabet, və digər xroniki xəstəliklər, ürək xəstəlikləri, böyrək xəstəlikləri və kim ən çox kontakta olursa, bunlar kimlərdir, həkimlərdir, müəllimlərdir, onlara tətbiq olunacaq və sonradan digər insanlara. Və bu pandemiya dövrü bizə göstərmişdir ki, artıq praktikamız var, belə deyək. Bu ilk dəfə, nəinki dünyada, Azərbaycanda başlayanda belə, bizim praktikamız yox idi, biz bilmirdik nədən başlayaq, necə eləyək, daha düzgün olar və daha çox elə bilirdik ki, yaşlı insanlar yoluxa bilər, əlavə xəstəlikləri olan insanlar. İyul ayı bizə əksini dedi. Biz iyul ayında da, yadınızda da sizinlə əlaqədə də olurduq Gülnar xanım. Daha çox cavan yaşlarda artıq gəlmələrini gördüm. Bəli, elə olurdu, ən cavan xəstəmiz 20 yaşında, onun vəziyyəti çox ağırdı, şükür, yəni vəziyyətdən çıxdı. Sayənizdə. Bəli, yəni şükür, həkimlərin, tibb işçilərin sayəsində. Və göstərdi ki, doğrudan da nəinki digər xəstəlikləri olanlar risk altındadır, adi normal insanlar belə. Ona görə biz səhətimizə ciddi yanaşmalıyıq. Sözsüz. Ümumiyyətlə, biz keçdiyimiz efirlərdə sizlə birlikdə bir çox problemləri müzakirəsini eləmişik. Yəni, hansı ki, təzyiq problemi, hipertaniya və digər ümumilikdə daxili xəstəliklərimizlə əlaqəli problemlər və sizi çox adam elə təzyiq problemi həkimi olaraq tanıyır. Amma qeyd eləmək istəyirik ki, həqiqətən də artıq 9 aydır, bayaq da sizlə qeyd elədik ki, 9 aydır ki, biz COVID-19 problemindən belə deyək, tam olaraq üzbəüzük və mübarizə aparıq. Azərbaycan xalqı olaraq, bütün dünya olaraq və həmin o COVID problemləri siz ön cəfədədirsiniz və COVID-in ikinci dalğasının gəlməməsi üçün nələr eləməliyik, COVID-in ikinci dalğasından necə qoruna bilərik, öncədən nələr eləməliyik, biz bugün bu haqda danışacaq. Yəni, ön tədbirlər ki, ona yoluxmayaq. Amma zəngimizi qəbul edirik. Bir zəngimiz var, Günel xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir. Buyurun, sualınızı eşidək. Mən aparıcıları və həkimi salamlayıram. Sual vermək istəyirdim ki, mənim anam elə bir ki, bir dəfə koronavirusa yoluxub, ikinci dəfə yoluxma riski yəni nə qədər böyük ola bilər? Yəni problem yarada bilərmi onda? Nə vaxt yoluxub mamanız? Yoluxma nə vaxt olub? Neçə ay öncə? Yoluxma yayda olub. Yayda olub. Titrlarını yoxlamışsınız onun antikorlarını? Onu bilmirəm, yoxlayıblar, yoxsa yox, onu yalancı olaraq. Belə demək istərdim. Kim yoluxubsa koronavirusa, təkrar yoluxma mümkündür. Lakin antikorlar deyilən, yəni titrlarını yoxlayırıq ki, bu xəstədə antitellər əmələ gəlibmi koronaya qarşı və ya yox. Əgər yüksəkdirsə, deməli, yoluxma riski yoxdur hələ ki. Çünki İmumilikdə götürsək, kim yoluxubsa, 1-2 ay ərzində yoluxmama şansı vardır. Biz bax, bunu geniş detallı şəkildə müzakirə edəcək, amma birazdan. Birazdan, amma qeyd eləmək istəyirəm ki, dəyərli izləyicimiz ananızla bağlı narahat olursa, söz ki, anamız hər birimizin başımızın tacıdır. 050-419-29-66 nömrəsindən birbaşa olaraq Arzu xanımla əlaqə saxlayın və öncədən bir tədbirlər görün hər ehtimala qarşı. Reklamlardan sonra qayıtdıqdan sonra. Reklamlar, daha sonra yenidən studiyamızdayıq. Tezdən oyan proqramının sponsoru Medilife Klinikası. Xüsusi sponsor ortoped vertebroloq Dr. Yusif Zeynalov. Hörmətli izləyicilərimiz, tezdən oyan öz xəbəri ilə davam edir. Bir daha diqqətinizə çatdırıq ki, daxili xəstəliklər üzrə mütəxəssis həkim-terapevt Arzu Alxasov bugün bizim qonağımızdır və biz bugün ümumiyyətlə daxili orqanlarla da bağlı izləyicilərimizin sualları olarsa, onlar da suallarını ünvanlaya bilərlər. 510-38-06 bir daha nəzərinizə çatdırırıq. 510-38-06 eyni zamanda doktorumuzun əlaqə nömrələri də qeyd olunur. Suallarınızı ünvanlaya bilərsiniz. Amma bugünkü bizim mövzumuz koronavirusdur. Koronavirusun artıq ikinci dalğası qapıdadır. Hər an gələ bilər. Çünki yoluxanların sayı günü-gündən artır və özümüzü qorumalıyıq. Ətrafımızı, sevdiklərimizi, ailəmizi, cəmiyyətimizi qorumalıyıq.
əsgərlərimizi qorumalıyıq. Nəyə görə? Çünki cəbhədə gedən döyüşlərdə istər-istəməz həkimlərimizdən də ezam olanlar var. Onlar da təbii ki, yaralı əsgərlərimizə kömək olurlar və səhərsi günü elə bir vəziyyət yaranmamalı ki, o əsgərlər təzdən qayıtsınlar şəhərlərə və nəticə etibarından yenə burada koronavirusdan bağlı insanları sağaltsınlar. Biz öz missiyamızı yerinə yetirək ki, eyni zamanda cəbhədə olan əsgərlərimizə də dəstək olmuş ola bilək. Çox doğru vurğuladı Nazər və onu da qeyd eləmək mütləqdir ki, yəni bu istər metropolitenin dayanması, fəaliyyətinin dayanması, istərsə də bu 2 həftəlik tətilin olması əbəs yerə deyil. Hamısı bu pandemiya dövrü ilə əlaqəlidir ki, bu ikinci dalğanın qarşısını almaq səbəbidir. Ümumiyyətlə soruşmaq istəyirəm ki, koronavirus pandemiyası, COVID-19 öz-özlüyündə hər hansı bir mutasiyaya uğrayıb, yeni bir kəskin hala çevrilə bilərmi? Koronavirus öz-özlüyündə mutasiyası hələ görünməmişdir. Lakin koronavirus digər infeksiyalarla qorşularaq, yəni koinfeksiya deyirik, digər infeksiyalarla qorşularaq kəskinləşdirə bilər bu halı. Yəni, payız aylarında bayaq dediyim kimi qrip xəstəliyinə daha tez-tez tutuluruq, əsas da uşaqlar və digər infeksiyon xəstəliklərə. Onların bərabər birgə getməsi, yəni xəstəni daha da pisləşdirə bilər. Zəngimizi qəbul edəyək mümkünsə, hər vaxtınız xeyirli olsun. Əsəd bəy, sizi də, Gülnarə xanımı da, həkimimizi də bu qələbə bayramlarca təbrik edirəm. Amin, təşəkkürlər. Gözü aydın olsun hamımızın. Bütün xalqımız təbrik edirəm. Azər bəy, mən həkimimizə sual vermək istəyirəm ki, əgər xəstədə, yəni bir şəxsdə bir başqa xəstəliklər ümumiyyətlə varsa, bu şəkərli diabetdə ya bir onkoloji xəstəliyin başlanğıcı varsa, hansısa müəyyən bilinci səviyyələrdə, onlara vaksin vuranda bir reaksiyası olmazmı? Ya olar, olmaz onları vurmaq. Təşəkkürümüzü bildiririk sualınıza görə. Çox sağ olun. Çox sağ olun suala görə xanım. Vaksinlər bayaq dediyim kimi hələ hazırlanmaqda davam eləyir. Yəni onların tətbiqindən sonra bütün dünyada artıq Azərbaycana da tətbiq ediləcəkdir. Yox, vaksinləri elə hazırlayırlar ki, əsas da bir ilk növbədə onkoloji xəstələri, şəkərli diabetli xəstələri və digər xroniki xəstəlikləri olan insanları nəzərə alaraq elə hazırlayırlar ki, onlara heç bir fəsadı olmasın. Ümumiyyətlə, hal-hazırda günümüzdə koronavirus problemi ilə bağlı dünyada vəziyyət nə yerdədir? Dünyada, yəni xəbərlərdən də özünüz görürsünüz, oxuyursunuz ki, yəni Azərbaycanda bu artırsa, dünyada bu daha da kəskin artır. Azərbaycanda yəni həm payız fəslinə əlaqəli, həm müharibə ilə əlaqəli artma müşahidə olunursa, bütün dünyada isə onlar karantin rejimindən daha sərbəst rejiminə keçməsi ilə əlaqəli də artım mövcuddur. Bu misal üçün Rusiyada Avropa ölkələrində daha çox özünü biruzə verir və Amerika Birləşmiş Ştatlarında daha çox artmışdır. Və hətta deyərdim ki, bəzi ölkələrdə artıq xəstəxanalarda belə yeri yoxdur. Bəli, neçə, yəni bizim də ətrafımızda, tanışlarımızda zəng gəlir ki, əsas da Rusiyada olan Rusiya Federasiyasında onların artıq yəni öz qeydiyyatda olan xəstəxanaların onları götürmədiyini belə demişdir. Bəli. Yəni bizdə də bu xoşa gəlməz halların olmaması üçün, yəni ilk öncədən bizim prezidentimizin bizim onun göstərdiyi, insanlara qarşı göstərdiyi qayğıya görə, yəni karantin tədbirlərinin vaxtında alınması nəticəsində bu virusun, yəni bu pandemiyanın qarşısını almaq olar. Bəli. Yəni karantini necə ki indi məktəb bağlanılıb, necə ki metrolar bağlanılıb. Bəli. Bilirsiniz necə? Bəzən insanlar daha çox kəskin reaksiya səbəb olur ki, ay yenə bağlandı, niyə bağlandı, ona da vurğulamaq istəyərəm. Çünki biz xəstələrlə daima kontaktdayıq və onlar deyir ki, doktor, biz ki gedirik işimizə, gəlirik, yenə bağlandı, yollar belə. Yəni, amma mən deyirəm ki, baxın,
misal üçün yollar bağlanmasa, açıq olsa, insanlar yenə kütləvi şəkildə, mollar açılsa, kütləvi şəkildə və təsəvvür eləyin ki, indi bu yolxanlar 600-dürsə, bu say 1000-dən keçə bilər. Mindən keçə bilər, xəstəxanalar da ola bilər. Və nəinki xəstəxanalar, insanlar evdən çatdıra bilməz xəstəxanalara gətirmək insanları. Və əlavə olaraq, bu virusun ən qorxulu cəhəti ondan ibarətdir ki, yəni aqressivlik nəzərdə tuturuq. Aqressivlik ona ibarətdir ki, insana yoluxandan bu virus bəzən özünü göstərmir, asimptomatik keçir. Simptomları olmur. Simptomları olmur. Asimptomatik keçdiyi üçün simptomları viruzə verənə hala kimi olan bir dövrdə digərlərini yoluxdura bilir. Və sözsüz digər problemlər yaşayırlar. Biz elə simptomlar mövzusundan danışdıq. Yəni elə problemlər var ki, asimptomatikdir. Yəni özünü viruzə vermir, amma COVID problemi var bu insanda. Bəs simptomları necə viruzə verə bilər? Simptomları ilk öncə deyim ki, 80% hallarda demək olar gizli keçir. Yəni xəstə belə deyək də, insan tutulur, lakin bilinmir. Təsadüfi müayinə nəticəsində ya check-up müayinəsi nəticəsində onda koronavirus olduğunu aşkar olunur və özü-özlüyündə keçib gedə bilir. Amma müalicəsizmi? Bəli, müalicəsiz. Yəni immun sistemi müdafiə mübarizə aparır. İmmun sisteminin mübarizəsi nəticəsində tab gətirir və sözsüz xəstə sağalır. Bəli. Amma o demək deyil ki, o digərlərini yoluxdurmadı. O digərlərini də yox. Daşıyıcı yoluxdura bilər. Bəzi hallarda deyilmişdi ki, asimptomatikdirsə, yəni xəstədə bir əlamət yoxdursa, digərlərini yoluxdura bilməz. O hələ sual altındadır. Yəni, belə bir çünki ilk öncə aprel-may ayında, yəni mən mart ayından koronavirusla mücadilədə işlədim, yəni çoxsu asimptomatik keçirdi. O asimptomatiklər bilmədiyi üçün məhz iyul ayında yəni ciddi şəkildə təhlükə yarandı. Yəni ona görə. Mən nəyə soruşmaq istəyirəm? Hər hansısa bir insanlarımız arasında, xalqımız arasında, yəni pasiyent baxımından demirəm, yəni xəstə baxımından yox, hər hansısa bir insan, məsələn mən özüm bir neçə dəfə artıq COVID-lə bağlı analiz vermişəm, hər hansısa bir X insan. Müraciətlər necədir? Yəni artırmı müraciətlər? Hansı ki, ümumiyyətlə profilaktik olaraq gəlim yoxlanılım, immun sistemim necədir? İmmuniteti daha da gücləndirim və yaxud da ki, məndə COVID varmı, yoxmu? Bundan yəni asimptomsuz keçirirəmmi falan. Yəni müraciətlər varmı ümumiyyətlə insanlar arasında yoxsa azalıbmı? Onu qeyd edeyim. 2 həftə ərzində müraciətlər çoxalıb. Bu pandemiyanın o ki, kəskinləşdirdi ikinci dalğasının biz nəcür çox vaxtı başa düşürük ki, ikinci dalğa başlayır pasiyentlərin müraciətinə görə. Yəni, ən çox bizim diagnostiklərimizin, yəni rentgenoloq KT müayinə edən həkimlərimizin sözlərinə görə və bizə gələn müalicə həkimlərinə gələn zənglərə əsasən bilirik ki, bunlarda artıq COVID aşkarlanıb. Və bir ay öncəyə kimi xəstələrin özünü, necə deyim, immun sistemini bərpa etməyə daha çox onlar istəyirdilər. Amma axır bir aydır sözsüz, yəni müharibə və şəraitini nəzərə alaraq artıq fikirlər başqa yönə yönəldiyi üçün bizlər koronavirusu unutmuşuq. Qələbə sevincini yaşayırıq, müharibəni düşünürük, amma koronavirusu unutmuşuq. Və sözsüz müraciətlər o baxımdan çox azalmışdı. Və ona əsasən də mən bu 2 həftəni qeyd etmək istəyirəm ki, o unutqanlıq hesabına biz hal-hazırda yəni bu kəskinləşmə prosesini izləyirik. Doktor, digər məsələlərə də keçid alaq, amma ondan öncə bir də əlaqə nömrəmizi nəzərinizə çatdırırıq. 510-38-06 hörmətli izləyicilərimiz əlaqə nömrəmizdir. Qonağımız daxili xəstəliklər üzrə mütəxəssis həkim-terapevt Arzu Alxasovadır. Bilirik ki, doktor, ümumiyyətlə koronavirusla bağlı təbii ki, bütün dünya mübarizə aparır, o cümlədən biz mübarizə aparırıq. Bizdə aparılan mübarizə biraz daha da erkən vaxtda bizim başlamağımız, mübarizəmiz bu daha da göstərdi. Amma indi bu dəqiqə yoluxmalarının sayı artmaqda davam edir, bu təbii ki, mövcud vəziyyətdən bağlı olaraq. Amma burada biz necə, hər kəs öz məsuliyyətini dərk eləməklə yanaşı olaraq, bir məqam da var ki, xüsusi risk qruplarına aid olan insanlar, misal üçün, ağciyər xəstəliyindən əziyyət çəkən insanlar, diabetdən əziyyət çəkən insanlar, bu insanlar da digərlərinə, digər sağlam vətəndaşlarımıza nisbətən daha çox diqqətli olmalıdırlar. O insanların daha çox diqqətli olmaları özünə şəkildə göstərməlidir, nələrə daha çox önəm verməlidirlər?
Ağciyər xəstəlikləri, bir də şəkərli diabet, nəinki şəkərli diabet, pillənmə. Biz bu dövrlər ərzində ən çox koronavirusu ağır keçirdənlər içərisində pillənmə, aşırı pillənməsi olan insanlarda daha çox gördük. Və sözsüz onların müalicəsi də çətinləşmişdi. Yəni, çünki artıq bütün bədən pil içərisində ağciyərlərin vəziyyəti gərgin idi. İlk öncə biz onlara arıqlamağı tövsiyə edirdik. Yəni, düzgün diyet şəklin, diyetanı saxlamanı, arıqlamanı. Amma ağciyər xəstəlikləri, misal üçün astmatiklərimiz var, xroniki obstruksiv ağciyər xəstəlikləri olan insanlarımız var, digər, yəni siqaret çəkənlər var. Siqaret çəkənlərin minimal xroniki bronxiti vardır. Onları nəzərə alsaq, şəkərli diabet, onlara tövsiyəmiz odur ki, yəni əgər siqaret çəkirsə, sözsüz yenə də onlardan uzaq dursunlar. Və vaxt şəkərli diabet və digər o saydığım xəstəliklər vaxt aşırı olaraq öz müalicələrini etsinlər. Yəni profilaktik müalicələrini. Şəkərli diabetdirsə, onlar yəni hər səhər öz şəkər salıcı dərmanlarını qəbul etməlidirlər. Əlavə olaraq vitamin D indi Dünya Səhiyyə Təşkilatı tərəfindən verilmiş tövsiyələr içərisində vitamin D qəbulu və sink qəbulu vardır. Və vitamin D-nin də çatışmamazlığı, biz səhv eləmirəmsə, bir verilişlərin birində sizlə mühakimə edilmişəm. Bəli, vitamin D çatışmamazlığı nəinki bizdə sümük problemlərini, hətta infeksion problemlərinin kəskinləşməsinə gətirib çıxarda bilər. Biz vitamin D-nin səviyyəsini sözsüz təyin etməliyik. Astmatik xəstələrdə onların daha çox hormon qəbulu nəzərə alaraq hormonlar bizim bədənimizdə kalsini, vitamin D-ni və digər elementləri azaldaraq bizim infeksion xəstəliklərə tutulmamızı daha çox səbəb olur və onlarda da tövsiyə olunur ki, vitamin D qəbulunu etsinlər. Vitamin C sual altındadır. Niyə? Çünki hal-hazırda mən protokollar, ümumdünya protokollarını nəzərə salaraq deyirəm. Ümumiyyətlə, vitamin C bizdə damar keçiriciliyinin azaltmasına yəni yönləndirilmiş bir vitamin qrupuydu. Lakin vitamin C bu protokolda yoxdur. Biz özümüz tərəfindən, yəni Sovet dövründən gələrək, biz özümüz tərəfindən görürük ki, vitamin C qəbul etdiyimizdə bizim bədənimizin immuniteti artır. Misal üçün, limondur, digər sitrus meyvələridir. Bəli, bəli. Onların qəbulu, onlar bizim bədənimizə isidici təsir eləyir. İsidici təsir etdiyi üçün də bizim qan dövranımız yüksəlir, yəni tezləşir. Bəli. Və onun hesabına da bizim qan dövranımız tezləşməsi, yəni normal olduğu halda bizim durğunluğumuz azaldığı üçün infeksiyalara tutulma qabiliyyətimiz azalır. Və biz onu təmin etməliyik ki, bizim qan dövranımız düzəlməlidir. Çünki koronavirus nəinki şəkərli diabet və digər xəstələrə ciddi ziyan vurur, onlar həm də ürək qan damar sistemində problemi olan xəstələrə. Bəl, bəl, bəl. Çünki şəkərli diabeti olan xəstələrində laxtalanmasında problem vardır. Yəni, laxtalanma durğunluq olan yerdə infeksiya artır. Və çox vaxtı biz, yəni, letal halların, yəni ölüm hallarının koronavirustan çox vaxtı nəinki tənəffüs çatışmamazlığı və digər səbəblər, biz qan dövranında çatışmamazlıq kimi görürdük bunu. Ağciyər arteriyalarının tromboembolyası kimi görürdük biz bunu. Və sözsüz ilk növbədə biz qanımızın normal axınını təmin etməliyik. Nəinki şəkər və digər xəstələrdə, ümumiyyətlə hamımız. Doktor, bir nüansı qeyd edirik. Misal üçün, tənəffüs çatışmamasını qeyd edirik, qızdırma, öskürək. Bunların hər biri təbii ki, koronavirusda var. Özünü göstərə də bilər, göstərməyə də bilər. İnsan sadəcə, misal üçün, ya işdədir, ya evdədir, cəmiyyətdədir. Misal üçün, qızdırması da var, öskürək də var, tənəffüs çatışmamasını da ola bilər, bu artıq çəkilən də ola bilər. Bunu necə ayırd edə bilər? Yəni, mənə maraqlı olan bilirsiniz mi nədir? Təbii ki, bu haqda aylardır biz danışırıq artıq, 9 aya yaxında danışırıq. Nəticə etibarilə xüsusi bir simptom yoxdurmu ki, bu onu ayırd eləsin ki, bu şəkildə, misal üçün, öskürək və yaxud da bu şəkildə bir qızdırma, hərarət digər qripdən və yaxud da digər infeksion xəstəlikdən ayırır koronavirusu? Çox təəssüf ki, onun şablon, belə deyək də, xüsusi bir şikayəti yoxdur. Bəzi insanlarda heç bir
yəni problem vermədən virusə verə bilər. Bəzilərində adi əzginlik, yorğunluq kimi göstərə bilər. Əsas da yəni biz gördüyümüz hallarda çoxsunda iyi bilmə, dad bilmənin itməsi idi. Çünki yəni hava damcı yolu ilə keçdiyi üçün yəni o virusun bizim burunun selikli qişasına, ağciyərlərinin qişalarına tropluğu olduğu üçün, yəni yapışma qabiliyyəti olduğu üçün orada iyi bilmə və dad bilmənin daha çox yayıldığı şikayətlərdən biri idi. Lakin ən az belə deyək, görüldüyü şikayətlər yəni burun axıntısı. Adi griplərdə olduğu kimi bizdə burun, ilk öncə göz yaşarması, burun axıntısı olduğu kimi bunda çox az hallarda baş verdi. Daha çox əzginlik, yorğunluq, əzələ ağrıları, sümük ağrıları və iyi bilmə, dad bilmənin itməsi idi. Və çox vaxtı da təngə nəfəslik. Bir də ki, açıq havada maska məsələsi, yəni ki, günlərdə maraqlandırır, mənə də hər birimizi maraqlandırır ki, ümumiyyətlə... Və yaxud da ki, avtomobildə tək gedir, maska taxır. Bəli. Bax, gəlin belə, ümumiyyətlə, açıq havada maska taxmaq tövsiyə olunur, amma vacib deyil, yəni bu qaydaların içərisində deyil. Amma bir dənə bir şey mənim diqqətimi çəkir. Hava damcı yolu ilə bu keçə bilərsə bu xəstəliyi, düzdürmü? Yəni, havanın özündə qala bilir də, o zaman bu ya kütləsi ağırdır, ya yerə düşür, qalmır havada mikrob. Və yaxud ki, əgər yüngüldürsə, bu istərsinməz insan, misal üçün, bir koronavirus xəstəsi ardansa keçdi, oradan da digər insan keçəndə havada əgər qalırsa, həmin asqırma və öskürmə varsa, o mikrobu təsirində insan bədəninə çəkə bilər, düzdürmü? Bəli, bəli. Bax, bunun izləyicilərin diqqətini çatdıraq. Biri var ki, hava damcı yolu ilə bu şey keçir və yaxud da ki, sadəcə olaraq orada hansı bir xüsusi bir şey, bir özəlliyi mi olmalıdır keçiciliyinə görə? Keçiciliyinə görə özəllik ilk növbədə hava damcı dedikdə, yəni biz kontaktda oluruq. Kontakt olan zaman istər-istəməz bizdən yəni tüpürcək vəziləri, istər-istəməz yəni ya askırma, öskürmə zamanı xaric olunur və yoluxma daha tez baş verir. Amma ki, yəni siz dediyiniz kimi, yəni çöldə olduqda, insanların az olduğu yerdə hava damcı yolu ilə keçməsi ehtimalı vardır. Yenə də var, bax bunu isə işləyirik. Amma ehtimal azdır. Niyə? Çünki havada bildiyimiz kimi infeksiya, yəni viruslar daha tez məhv olur və uçucu xarakter daşıyır. Amma ki, kontakta olan zaman bilavasitə insan daha tez yoluxa bilir. Və misal üçün, əgər hər hansı bir parkda gəzinti zamanı heç bir insan yoxdursa, orada maska taxmanın ehtiyacı yoxdur. Zəruri deyil. Zəruriyyət yoxdur. Daha da zədələnməz sizcə? Necə? Daha da zədələnməz insanın orqanizmi və yaxud da ki? Xeyr, zədələnməz. Maska taxmağı. Maska taxmağı... Bəli, açıq havada maskanın istifadəsi və yaxud tək şəkildə, məsələn, avtomobildə tək gedir, maska taxır. Yox, ehtiyac yoxdur. Əgər insan özü yerləşirsə və öz avtomobilidirsə, burada heç bir zəruriyyəti yoxdur ki, taxsın. Amma taksidən istifadə edirsə, nəzər alın ki, taksiyə gün ərzində ən azı 5 nəfər, 10 nəfər, 15 nəfər insan mütləqdir. Ümumiyyətlə, nəyə soruşmaq istəyirəm? COVID-19, bu koronavirus pandemiyası, koronavirus problemi ümumiyyətlə, nəyə məhz ağciyər zədələyir? Bayaq dediyim kimi də bizdə burnun selikli qişasında və ağciyərlərdə ontropluğu olduğu üçün və hava damcı infeksiyası olduğu üçün ilk növbədə bizim burnun selikli qişasından tənəfüs yolları vasitəsilə bilavasitə ağciyərlərə düşür. Niyə ağciyəri? Ora düşür, amma lakin təkcə ağciyər xəstəliyi deyil. Yəni, biz ilk öncə onu düşünürdük ki, sırf ağciyəri zədəlir, bütün bədəni zədəlir əslində. Və bayaq dediyim kimi, nəinki xəstələrin ağciyər tənəfüs çatışmazlığı nəticəsində ölümə rast gəlirdiksə, biz qan dövranı çatışmazlığını burada gördük. Yəni, beyində problemlərin yaşanmasını gördük və ağciyərdə problem yaşanaraq insulda çevrilməsini gördük. Yəni, ümumi qan dövranı xəstəliyidir bu əslində ki, ağciyərlərə sirayət eləyərək təngə nəfəsliyə səbəb olur, təngə nəfəslik öz növbəsində gipoksiyaya səbəb olur. Gipoksiya da bizim qan dövranımızda formalı elementlərin azalmasına, dəmirin və hemoqlobin zülalının normal şəkildə bədənimizdə digər orqanlara çatdırılmasında problemlər yaşadır və sözsüz bizim bədən acıyır. Ac qalır. Durğunluq, qatılıq əmələ gəlir bədəndə və onun hesabına da başlayır sözsüz ciddi problemlər. Və payız fəslində təbii ki, immunitet istər-istəməz aşağı düşür və immunitet aşağı düşəndə bizim virusa yoluxma riskimiz, ehtimalımız daha da artır. Nə etməliyik? İmmunitetimizi nə şəkildə gücləndirək, doktor?
immuniteti ilk önce, yani bundan danışmışıq, danışacağıq ve danışırıq da, ilk önce çox olan insanlarda, yani kütləvi yığışan insan olan yerlerden uzaq durmağı tövsiyə olunur. Və yaxud da kütləvi insan olan yerdə işləyiriksə, maskalardan ilk növbədə istifadə etməliyik. Çünki doğrudan da əsas qoruyucu vasitənin burada maska olduğunu görülmüşdür. Bəli. Amma maska, heyfislər olsun ki, bir maskadan günlərcə istifadə edirlər. O da bir xüsusən də bir dəfəlik maskadan. Bəli, bəli. İctimai nəqliyyatda da bəzən görürsən, ya haradasa görürsən ki, maskanın artıq üzü tiftiklənib. Bəli, bəli. Yurlar geyinirlər, o biraz problem törədir. Yəni o maskalardan çoxlu istifadəsi doğrudan da problemdir. Çünki istər istəməz biz kontakta oluruq, o kontakta artıq virus sərayət edir. O maskanı da durmadan aşağı salıb qaldırırlar. Təmas yoluyla da keçə bilər bu virus. Maskalardan istifadə, dezinfektantlardan istifadə, yəni antiseptik məhlullardan istifadə, spirtlərdən, digər antiseptik məhlullardan istifadə, yəni təmasın minimal azaldılması. Sonra immun sistemimizi necə bərkitmək lazımdır? Təmiz hava. Bəli. Nəyə görə işdən çıxıb birbaşa evə gedir? Sözsüz tələsiriksə getməliyik. Lakin biraz gəzinti işdən sonra, bir 10 dəqiqə də olsun heç olmasa, gəzintidən sonra evə getmək. Evdən yəni normal şəkildə qidalanmamızı təmin etməliyik ki, biz bağırsaq sistemimiz, mədə bağırsaq sistemimiz düzgün işləməlidir ki, bizim vitamin D-miz normal bağırsaqlardan sorula bilsin. Çünki vitamin D bağırsaqlardan sorulur çox bizim və infeksion xəstəliklərinin qarşısını alır. Qidalanmağımıza fikir verməliyik. Tərəvəzlərdən istifadəsi. Hər bir fəslə uyğun öz meyvə tərəvəzi vardır. Onları düzgün nəyə görə hər bir fəslə uyğun deyirəm? Çünki yay aylarında olan tərəvəzlərin indi niyə tövsiyə olunur? Çünki onlar parniklərdə becərilir, dava dərmanla becərilir və onların daddan başqa bizə bir xeyri yoxdur. Yəni, amma indi hal-hazırda hansı meyvələr üstünlük təşkil edirsə, indi hal-hazırda balqabaq vaxtıdır misal üçün, digər tərəvəzlər, almaların vaxtıdır indi, onlardan istifadəsi limondur, daha çox tövsiyə olunur. Və sözsüz stresdən uzaq durmaq, amma o da qeyri-mümkündür, əsasən də indi hal-hazırda, yəni biz hamımız gərgin. Sevincin özü də bir stres faktorudur. Bəli, bəli. Qələbə xəbərləri gəldiyi təqdirə yenə də stres keçiririk. Bəli, bəli, gərginlik. Ona görə də yəni biz özümüzü, beynimizi daim qələbəyə hazırlamalıyıq ki, qələbə bizimlədir, yaşasın bizim şanlı ordumuz, yaşasın bizim Alik Başkomandan. Doğrudan da sevincli günlər bizi gözləyir. İnşallah. Ona görə indidən biz xəstəliklə özümüzü və əskərlərimizi yoluxdurmamalıyıq. Elə qələbə demişkən deyirəm ki, hörmətli rejissorumuz, bir musiqi fasiləmizə keçid alaq. Qayıtdıqdan sonra biz yenidən söhbətimizi davam edəcəyik. Amma mən musiqi fasiləmizə keçid almazdan öncə dəyərli sponsorumuzdan danışmaq istəyirəm. Buyur. Çünki Medilife klinikasını unutmamaq gərəklidir. Rəhbəri, eyni zamanda baş həkimi Şamxal doktor Mürsəlova buradan salamlarımızı, hörmətlərimizi çatdırırıq və o da COVID-lə bağlı elə mübarizədə ön cəbhədə idi və bu müharibə şəraiti ilə bağlı olaraq da qürurlu, eyni zamanda həssas dönəmlə bağlı da mütəmadi şəkildə ezam olmağa hazırdır və mütəmadi şəkildə ezam olunur cəbhə bölgəmizə. İstəyirəm ki, Medilife klinikası sağlam həyat tarzı sizə bir çox sferlə fəaliyyət göstərir ki, bura uşaqdan böyüyə hər kəs daxildir. Pediatr, ginekoloq, endokrinoloq, eyni zamanda dermatoloq, kardioloq, ümumilikdə gastroenteroloq eyni zamanda qeyd eləmək istəyirəm və ümumilikdə tam olaraq həkim personalı, peşəkar həkim personalı da sizin xidmətinizdədir və ən son yeniliklərlə müasir avadanlıqlar dəqiq diaqnostikanın tək ünvanı olaraq oranı qeyd edirik ki, düz orada terapevt yoxdur, amma terapevtimiz olaraq Arzu xanıma birbaşa olaraq müraciət eləyə bilərsiniz. Medilife klinikası Bakıxanov qəsəbəsi Səməd bəy Mehmandarov küçəsi 8 ünvanında yerləşir. Siz də rahatlıqla Medilife klinikasına üst tutub bütünlükdə diaqnostikanın tək ünvanı olaraq Medilife klinikasına müraciət eləyə bilərsiniz. İzləyək. Həyat bizə verilən ən gözəl nemətdir. Yaşamaq, mübarizə aparmaq deməkdir. Məqsədlər qoymaq, bu məqsədlərə çatmaq üçün çalışmaq, bəzən qalib gəlmək, bəzən məqlub olmaqdır. İnsanlara faydalı olmaq, vətənin, millətin üçün çalışmaq, milli və mənəvi dəyərlərə sahib olmaq,
övladların üçün təmiz ad saxlamaqdır. Xəstəliyin sizi yaşamaqdan məhrum etməsinə imkan verməyin. Vaxtında müayinə olunun ki, həyatınız sağlam keçsin. Medilife, düzgün diagnostikanın ünvanı. Bəli, hörmətli izləyicilərimiz, Medlife Klinikasından bağlı video çarxımızı izləmiş olduq və bu arada əlaqə nömrəmizi bir daha diqqətinizə çatdırırıq. 510-38-06 zəng vurub əlaqə saxlaya bilərsiniz. Doktorumuza öz suallarınızı ünvanlaya bilərsiniz. İstər bu koronavirusdan da bağlı ola bilər və yaxud da ki, təbii ki, qonağımız daxili xəstəliklər üzrə mütəxəssis həkim-terapevt Arzu Alxasovadır. Suallarınızın hər biri daxili orqanlarla da bağlı olaraq suallarınızı ünvanlaya bilərsiniz. Və ya birbaşa olaraq da doktorumuzun özü ilə əlaqə saxlaya bilərsiniz ki, mütəmadi şəkildə ekranın aşağı hissəsində qeyd olunur ki, 050-419-29-66 siz də bizim ali həkimimiz Arzu xanıma rahatlıqla müraciət edə bilərsiniz bütün daxili problemlərinizlə bağlı və eyni zamanda qeyd eləmək istəyirəm ki, COVID-19 probleminin ikinci dalğasından üzdəyik və bu dönəmlə bağlı öncədən tədbirlərimizi görüb immun sistemimizi gücləndirmək istəyirik ki, ümumiyyətlə burada Arzu xanım, qidalama ilə yanaşı hər hansısa bir məsələ elə insan var ki, iştahı olmur və yaxud da vaxtı olmur qidalanmağa. Hər hansı bir dərman preparatları vasitəsilə immun sistemini qaldırmaq mümkündürmü? İmmun sistemini hər hansı preparatlarının qaldırması tövsiyə olunmur əslində, yəni ümumi protokolları nəzərə salaraq. Düzdür, bizim hal-hazırda satışda, apteklərdə satışda olduğu derman, vitamin kompleksləri vardır. Bəli, vardır ki, onlardan istifadəsi, yəni hər hansı bir həkim ya da qonşu ya aptekçi məsləhət görür sözsüz və xəstə doğrudan da psixoloji olaraq deyir ki, mən onları qəbul edirəm, qəbul edəndən sonra mənim immunitetim artır. İştahım artır. Lakin onlardan bilinməyən, yəni immun qaldırıcı preparatlardan, yəni həkim nəzarətsiz istifadəsi qətə qalmaz. Mən sizdən tamamilə razıyam, doktor. Nəyə görə? Çünki əgər endokrinoloji bir problem varsa və xüsusən də hansısa bir vitaminlərin qəbulu tamamilə absurddur. Çünki müəyyən, sən buradan immuniteti gücləndirə bilərsən, iştahın arta bilər, qəşən yiyə bilərsən, içə bilərsən, bu öz yerində. Amma eyni zamanda sən orada əgər tiroid vəzində bir problem varsa, onu da kəskinləşdirmiş olursan, onu da qabartmış olursan. Ona görə əslində, vitamin qəbulunu bəzən insanlar deyilir ki, gedin, vitamin C alın və yaxud da bir vitamin alın, B qrup vitamin alın, istifadə edin, öz başına qətiyyən vitamin qəbulu içmək olmaz. Xüsusən də D vitaminində. D vitamini vacibdir, amma qədərində artıqda çox problem yarada bilər. İzləyək bir vətənpərvər klipimiz var, Qarabağ, Azərbaycan, Aşıq Samirənin ifasında. Qayıtdıqdan sonra buradayıq. Qarabağ Azərbaycandır, Qarabağ Azərbaycandır, Qarabağ Azərbaycandır, Qarabağ Azərbaycandır. Ve biz zəfər çalacağız.
Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır, Nida şarəsi. Ali Baş Komandanımız demişkən, Qarabağ Azərbaycandır, Qarabağ bizimdir. Musiqi fasiləmizdən dərhal sonra proqramımız olduğu qaldığı yerdən davam edir. Mən təşəkkür eləmək istədiyim dəyərli dostlarım var ki, onlardan biri də mənim vizajistim, stilistim Pərvanə xanım Paşalıdır. Qeyd eləmək istəyirəm ki, Pərvanə xanım Paşalı yeni bir studiyasına, yeni bir gözəllik mərkəzinə keçid eləyib ki, Sumqayıt şəhəri Sülh Plaza 5-ci mərtəbə 503-cü otaqdadır. Elə dünyanın saç rəngim və yaxud da bu kimi şeylər soruşan kifayət qədər xanımlarımız var ki, siz də gözəlliyinizin keşiyinə qalmaq istəyirsinizsə, birbaşa olaraq Pərvanə xan Paşalıya müraciət eləyə bilərsiniz. Səhərin sübh tezlərindən mənim gözəlliyimin keşiyində qaldığına görə təşəkkür edirəm Pərvanə xanım sizə və dəyərli xanımlar sizə. Düşünmədən bir nömrəli vizajistimiz olan Pərvanə xanıma müraciət eləyə bilərsiniz. Növbəti təşəkkürüm isə mənim geyimimə görədir. Qeyd eləmək istəyirəm ki, çox gözəl bir-birindən zövqlü geyimlər və eyni zamanda çox münasib qiymətə əldə eləmək istəyirsinizsə, birbaşa olaraq Tozlu Bakuya müraciət edə bilərsiniz və bugünkü obrazıma görə də birbaşa olaraq elə Tozlu Bakuya təşəkkürlərimi bildirmək istəyirəm. Başda rəhbərliyi Ceyhun müəllim olmaqla kollektivi, Mehriban kollektivinə və eyni zamanda Fəridə xanıma təşəkkürlərimi bildirmək istəyirəm. Və qeyd eləmək istəyirəm ki, 28 may metro stansiyasının düz yaxınlığında yerləşir. Hal-hazırda düzü tələbələr universitetlərə gedə bilmirlər, amma universitetə hazırlaşmaq istəyirsinizsə, birbaşa olaraq yolunuzu məsələ Tozlu Bakudan salın. Əmin olun ki, heç peşman olmayacaqsınız. Təşəkkürlər Tozlu Baku. Proqramımızın qısa bir reklam fasiləsi var ki, reklamları izləyək dərhal sonra yenidən studiyamızdayıq. Tezdən oyan proqramının sponsoru MediLife Klinikası. Xüsusi sponsor ortoped vertebroloq Dr. Yusif Zeynalov. Hörmətli izləyicilərimiz, proqramımız davam edir. Bir daha nəzərinizə çatdırırıq ki, qonağımız daxili xəstəlikləri üzrə mütəxəssis, həkim-terapevt Arzu xanım Alxasovadır. Suallarınız varsa, təbii ki, zəng vurub əlaqə saxlaya bilərsiniz. Bugün bizim müzakirəmiz koronavirusdan mübarizənin nə şəkildə aparılmağına bağlı bizim mövzumuzu müzakirə edirik. Amma təbii ki, qonağımız daxili xəstəlikləri üzrə mütəxəssis olduğu təqdirdə, ümumiyyətlə, daxili orqanlarda baş verən hansı bir patologiyalar, ümumiyyətlə, hansı bir problemlər, bunların hər bir şey təbii ki, burada suallarınızı ünvanlaya bilərsiniz. 510-38-06 və yaxud da ki, doktorumuzun əlaqə nömrəsində də birbaşa zəng vura bilərsiniz. 054-419-29-66 amma efirdən sonra. Və nəyə qeyd eləmək istəyirəm? Ümumiyyətlə, bu xəstəliyə sözsüz ki, mart ayından bu yana problemlər davam edir. Mart ayından bu yana yoluxan insanlar yenidən yoluxa bilərlərmi? Risk nə qədərdir? Risk vardır. Yenə də var. Yenə də vardır. Hı-hı. Dediyim kimi, əgər həmin virusa qarşı, COVID-19 virusuna qarşı antitellərin yüksək olduğu dövrdə Hı-hı. risk azdır, yəni yoxdur. Biz ona görə də PCR analizi verərək biz öz antikorlarımızı yoxlamalıyıq. Hı-hı. Əgər ki, Hı-hı. yəni yüksəkdirsə, riskimiz yoxdur. Vardır, daha doğrusu yoxdur. Əgər ki, antikorlar sıfır dərəcəsindədirsə, Hı-hı. demək risk vardır. Hı-hı. Yəni, risk hər zaman mövcuddur.
Aha. Ümumiyyətlə, payız dönemində biz bayağı danışdıq, immun sistemi zəifləyir və immun sistemi zəifləyir, birbaşa olaraq gətirib çıxardır bu problemləri. Bayağı da biz danışdıq ki, vitamin qəbulunun həkim tövsiyəsi olmadan qəbulu. Ona da bir qısacaq toxunmaq istərdim. Hə, mən də onu toxunmağınızı istəyirəm ki, ümumiyyətlə, çox insanlar var ki, hər hansısa bir vitamin kompleksləri heç həkim tövsiyəsi olmadan özü üzündə eləyir və daha çox böyük problemlərə gətirib çıxardır. Burada həyəcan təbli çalınacaq vəziyyət hansıdır? Mən o vitaminlərdən söhbət getmişkən, yəni biz insanlar, ümumiyyətlə hamımız, biraz özümüzü narahat hiss eləyən kimi elə bilirik ki, vitaminlərimiz azalıb. Çoxumuzun da eşitdiyimiz bir söz, məndə A vitaminozdur, məndə vitaminlər çatmır, gedim aptekdən vitamin alım, içim. Lakin bir sıra hallar mövcuddur ki, hipervitaminozlar da özlərini A vitaminozlar kimi göstərə bilər. Hipervitaminoz, yəni vitaminlərin artıqlığı, özünü yenə də yəni halsızlıq kimi bir üzə verə bilər. Ümumiyyətlə, bütün dünyada 50-dən çox 50-yə yaxın vitamin qrupu məlumdur. Yəni, onların bir qismi yağda həll olur, bunlarda D vitaminidir, A-dır, Y-dir, digərləri isə suda həll olan vitaminlərdir. Bəli. Əsas da B qrup vitaminləri. Bizdə bədəndə B qrup vitamininin aşırı topluluğu mümkün deyildir. Niyə? Yəni, B qrupunun hipervitaminozuna rast gələ bilmərsiniz. Niyə? Çünki suda həll olduğu vitamin olduğu üçün sidik vasitəsilə xaric olunur B qrup vitaminləri və sözsüz B qrupu azalır bizim bədənimizdə. Lakin B qrupunun vitamininin çoxlu qəbulu digər kimlərdə onkoloji problemlərin olması, kimlərdə onkoloji problemləri varsa, o problemləri daha da qabarda bilər. Digər vitaminləri götürsək ki, D vitamini, A, Y, onlar yağda olan, həll olan vitaminlərdir. Onların aşırı qəbulu bizim pi toxumamızda yığılaraq yağda axı, yağda həll olduğu üçün pi depolarımızda və qeyri-pi depolarımızda yığıldığı üçün bizdə toksik təsir göstərə bilər. Ürək bulanma, iştahsızlıq, halsızlığa kimi gətirə çıxarda bilər. Hətta qansızmalara kimi gətirib çıxarda bilər. Ona görə hər bir vitamini qəbul eləməmişdən öncə həkim tövsiyəsi lazımdır və illah ki, koronavirusdan qorunuram deyə gedin vitamin alım və qəbul edeyim və mən koronavirusdan qorunacam deyə belə bir şey yoxdur. Yəni, bayaq sadaladığımız hər bir proseslər ki, təmiz hava, maskadan istifadə, dezinfektantlardan istifadə, düzgün qidalanma, stres faktorları, onların bütün hamısının məcmuyu bizdə koronavirusdan qorunmağa imkan yaradacaqdır. Amma təkcə vitamin qəbulu eləyim, immunitetimi artırım, elə bir yəni mülahizə yoxdur. Sadaladıqlarınızın arasında düzgün qidalanma. Sözsüz ki, əvəzsiz rol daşıyır. Sağlam qidalanma deyəndə tam olaraq nəzərdə tutulur? Yəni, sağlam düzgün qidalanma dedikdə bizim gün ərzində protein, yəni zülal, karbohidrat, yağ nisbətimiz düzgün şəkildə qəbul olmalıdır. Bəli. Yəni, hər bir dietoloqlar daha düzgün yaxşı bilər bu prosesləri. Yəni, bizim bədənimizin gün ərzində nə qədər enerji qəbul edib, nə qədər enerji xaric etməyimizin arasında balansı nəzərdə tutulur, normal qidalanma. Bəli. Yəni, gün ərzində protein qidalarından istifadəsi, ətdi, digər bitki proteinlərindən istifadə, yəni düzgün şəkildə qurulmalıdır. Karbohidratları azaltmaq lazımdır. Yəni karbohidratlar sizlə ödəmlərdən danışmışdıq keçən mövzularda. Bəli, bəli. Karbohidratların çoxlu qəbulu ödəmlərə səbəb ola bilər. Ödəm özlüyündə bizim toxuma arası mayələrin yəni dəri altına sirayət etməsidir ki, bu da immun sisteminin azaltmasına gətirib çıxarda bilər, durğunluğa gətirib çıxarda bilər və sözsüz xoşa gəlməyən, yəni digər viruslara yoluxdura bilərik. Yəni limfostaza kimi gətirib çıxardır. Və bu zamanda düzgün qidalanmaq, yəni bəzən də elə olur ki, ödəmlərdən keçən dəfə danışdıq, protein çatışmazlığı nəticəsində də əmələ gəlir. Yəni düzgün proteinin qəbulu. Karbohidratlardan uzaq, bir də yağlardan istifadə. Bitki mənşəli yağlardan, yəni ən çox insanlara tövsiyə edəcəyimiz yağlar zeytun yağlarıdır. Zeytun yağları və
Sözsüz indi küncüt yağlarından da çoxsu mənim eşidirəm ki, xəstələrimiz tərəfindən istifadə olunur. Yəni xoşuma da gəlir, nə yalan deyim. Xəstə deyir ki, doktor, mən bəs o bu yağı aldım, yəni evdə nəsə qızardanda onun üstündə qızartdım, belə xoşuma gəldi. Yəni görünür ki, insanlar özlərinə dəyər verməyə başlayıblar. Təbii ki, birinci növbədə özlərinə dəyər verməyə. Bəli, bəli. Yəni onlar arasında tarazlığı biz normal şəkildə riayət eləməliyik. Doktor, seroloji testlər məsələsinə bir daha toxunaq. Çünki bu vacib bir məsələdir. Ümumiyyətlə, seroloji testlər nə kimi effektiv oldu? Seroloji testlərin ümumiyyətlə, yəni biri var, biz anında koronavirusu aşkar eləyək, yəni immunoglobulin M formasını və immunoglobulin G forması, bayaq dediyim antitellərin aşkarlığı. Bizə o, yəni müsbət cəhəti oldu ki, biz baxdıq nə qədər insan yoluxdu və nə cür keçirtdi bu virusu. Yəni neçəsi ayaq üstə keçirtdi, neçəsi orta ağır, neçəsi ağır və neçəsi letal sonluqla nəticələndi. Bu onları bizə, bu statistika verdi bizə. Və sözsüz biz öncədən tədbirlərimizi necə görək deyə bizə bu seroloji testlər hava su kimi lazım oldu. Yəni biz artıq bildik ki, bu virusu yoluxanda bu proseslər baş verir və o seroloji testlərin nəticələrinə mənfi, yəni bir daha müsbət çıxmamaq üçün hansı tədbirləri görməliyik. Və ikincisi də ki, PCR analizləri bayaq dediyim kimi, yəni immunoglobulin G formasını yoxlamaqdan ötürü ki, yəni biz neçə ay ərzində xəstələnə bilərikmi, ya bilmərikmi? Bizlərə yəni o prosesləri verdi. Amma o seroloji testlərdən yəni ki, bu dəqiqədə keçənlər var, düzdürmü? Hər kəs müraciət edib, hər kəs keçə bilər. Əslində o seroloji testlərdən o zaman keçməyimiz yaxşıdır, yəni məsləhətdir. Ümumiyyətlə, son dönəmlərdə mən nəyə soruşmaq istəyirəm? Son dönəmlərdə, məsələn, biz düzdür, bugünkü mövzumuz koronavirus pandemiyasının ikinci dalğasının yaranmaması üçün nələr eləməliyik, ön tədbirlərimiz və immun sisteminin gücləndirilməsindən biz daha çox danışırıq bugün. Amma mənə çox maraqlıdır ki, əhalimiz arasında son dönəmlərdə terapevt kimi sizə daha çox hansı problemlərə müraciətlər var? Terapevt kimi hər yəni mövsümü bir xarakter daşıyır. Misal üçün bu dönəmlərdə daha çox 2 həftə ərzində dediyim kimi korona ilə əlaqəli, COVID-19 ilə əlaqəli zənglər daha çoxdur, gəlişlər, yəni bildirişlər daha çoxdur və daha çox təziqlə bağlı problemlər və xroniki xəstəliklərin kəskinləşdiyi bir dövr olduğu kimi kimdə xroniki xəstəlikləri varsa, yəni şəkərli diabetdir, hipertoniyadır, böyrək xəstəlikləridir, astmatik xəstəlikləri, astma xəstəlikləri, xroniki obstruktiv ağciyər xəstəlikləri, yəni onlarla əlaqəli müraciətlər çoxdur və kəskinləşdiyi dövr olduğu üçün. Aydındır. Nə kimi belə deyək, tövsiyələr var sırf koronavirus mövzusuna bağlı və yaxud digər problemlərlə bağlı izləyicilərimizə, vətəndaşlarımıza? Ümumiyyətlə, tövsiyələrim odur ki, bunu vurğulamaq istərdim ki, dünyada bitməyən pandemiya olmamışdır heç vaxtı. Dəcək İspanka kimi qızdırma, bəli, onlar kimi yəni digər pandetaun, vəbataun, yəni digər infeksion xəstəliklər bitməyən olmamışdır. Yəni nə qədər insan aparmışdır hələ o dövr üçün, yəni tibbin ən zəif olan dövr üçün, yəni onlar daha belə kəskin və ciddi xəstəlikləridir. Amma indi inkişaf etmiş, dünya inkişaf edir, inkişaf etməkdə olan ölkələr də vardır bizdə. Hər şeyin çarəsini tapır. Bəli, bəli, tapır, amma yenə də görürsüz ki, pandemiya baş alıb gedir və bu bitəcəkdir nə vaxtsa. Gəlin onun bitməsini tezləşdirək. Bu isə bizim özümüzdən asılıdır. Həqiqətən bizim özümüzdən asılıdır. Bizim özümüzdən çox şey asılıdır. Yəni bizim normal şəkildə qidalanmağımız, davranışımız, özümüz özümüzü unutmamağımız və hamıya tövsiyə edirəm ki, hamı özünü sevməlidir. Hamı öz canını sevməlidir ki, ətrafdakıları da istəsin və sözsüz yenə də öz qayğına qalsın və şanlı ordumuzun qayğısına qalsın. Sözsüz, biz də qeyd elədiyimiz kimi, sözsüz ki, hər birimiz özümüzün qeydimizə qalmalıq və hər şeyin daha çox özümüzə dəyər verməyi, sağlamıza dəyər verməyi ki, ümumiyyətlə, vətəndaş mövqeyimizi layiqincə yerinə yetirməliyik ki, vətənimizə, doğru düzgün millətimizə xeyirli bir insan olaq. Və vətəndaşlarımızdan da xahiş edirik ki, çox xahiş edirik. Koronavirusla bağlı məsələnin artıq hər birimiz ciddiyyətinin fərqi deyil, maskanı təyinatı üzrə taxın, maska çənəyə taxmaq üçün deyil.
O maskanı sadece ağız ve burun boşluğunu tamamıyla bağlamak için istifadə edin. Sizden artı derecede bunu xayiş edirik. Programımızın xüsusi sponsoru var ki, Məylə İcazə Lazer xüsusi sponsorumuz haqqında danışmaq istəyirəm ki, Azərbaycan Türkiyə Dövlət Təhlükəsizlik Xidmətinin hərbi tibbi dərəsində çalışan ortoped vertebrol Yusif Doktor Zeynalov haqqında mən məlumat vermək istəyirəm. Çünki ortoped vertebrolog Yusif Doktor Zeynalov işlerinde kifayet kadar çok uğur elde etmiş bir insandı ve skoliotik deformasiyaların hallinin hallinde bir baş olarak özünün bir iştirakı var ki 99%'in üzerinde ameliyatlara zamanet verir. Düz tibbi zamanet yoktu deyilir ama ki Yusif Doktor bunu belə deyə də tam əksini, yəni zəmanət verir işlərinə və qeyd eləmək istəyirəm ki, hal-hazırda klinikamızda müasir implantlar və naviqasiya sistemləri vasitəsilə ən ağır onurğa sütunu əməliyyatlarının aparılması mümkün olmuşdur ki, bunlar da birbaşa olaraq cərrahi əməliyyatlar sonrası onurğanın kosmetik görünüşü deyil, eyni zamanda funksional bərpasını mümkün olmağı və yaxud da eyni zamanda əməliyyat sonrası hərəkət məhdudiyyətinin olmaması, əməliyyat sonrası istənilən idman növü ilə məşğul oluna bilinməsi və eyni zamanda uşaqlarda, yəni onurğanın böyüməsi davam edən uşaqlarda əməliyyatın aparılmasının mümkünlüyü və bununla da yanaşı olaraq qızlar əməliyyat sonrası hamiləlik və doğuşla bağlı heç bir problemin olmamasına birbaşa olaraq səbəb olur. Əgər siz də övladlarınızda, balalarınızda hər hansısa bir çiyinlərində asimetri görürsünüzsə və yaxud da onurğanın sağa-sola doğru əyilməsini görürsünüzsə, heç düşünmədən birbaşa olaraq Dövlət Təhlükəsizlik Xidmətinin hərbi qospitalına müraciət edin və siz də birbaşa olaraq Yusif doktorun müraciətinizdə yanılmayacaqsınız. Bundan tam olaraq əmin ola bilərsiniz. İzləyək. Skalioz nədir? Skalioz onurğa sütunu deformasiyalarından olub onurğanın yana, sağa və ya sola doğru əyriliyidir. Skaliozun neçə növü var? Amerikan Skalioz Araşdırma Cəmiyyətinin verdiyi məlumata əsasən skaliozların 100-ə qədər növü və yarım növü vardır. Bunlar içərisində idiopatik skaliozlar, konjental skaliozlar və neyromuskulyar skaliozlar daha geniş yayılmışdırlar. Skaliozun müalicəsi necə aparılır? Skaliozların müalicəsi iki istiqamətdə aparılır. Konservativ müalicə və cərrahi müalicə. Müasir skalioz cərrahiyyəsinin əsasını nə təşkil edir? Müasir implantologiya, müasir implantlar və naviqasyon sistemlər eyni zamanda 3D maketlər dayanır. Müasir implantlar hər hansı bir təhlükə yarada bilərmi? Skalioz cərrahiyyəsində istifadə olunan implantların İnsan orqanizmi tərəfindən atılma riski yoxdur. Uğurluq dərəcəsi 99%-ın üzərindədir. Proqramımız qaldığı yerdən davam edir ki, bizim ailə həkimimiz olan terapevt, daxili xəstəliklər üzrə mütəxəssis Arzu xanım Alxasova ilə biz keçdiyimiz saat yarımı çox gözəl həqiqətən su kimi keçdi sizin söhbətiniz həqiqətən və qeyd eləmək istəyirəm ki, 5 nömrəli şəhər klinik xəstəxanasından təşrif buyurub Arzu xanım Alxasova və qeyd eləmək istəyirəm ki, ümumiyyətlə orada da yəqin ki, bu COVID analizi vermək olur, düzdürmü? 5 nömrəli xəstəxanada çox rahat yerdə yerləşirsiniz. Nərimon metrosunun düz yaxın, gənclə Nərimonun arasında. Testlər vermək mümkündürmü? Aha, bəs hər hansısa bir problem olduğu təqdirdə orada mı müalicə olunur? Aha. Yəni testlər verildiyi halda nəticələri müsbət çıxaraq, yəni digər xəstəxanalara yönəldilir. Yəni COVID-lə məşğul olan xəstəxanalara yönəldilir. Aha, COVID-ə görə bağlanılmış xəstəxanalara, yəni COVID probleminə görə. Dəyərli izləyicilərimiz o zaman üzünüzü tutaq deyək ki, siz də ən yaxşısı olar ki, neqativ çıxsın nəticəniz, amma pozitiv çıxdığı təqdirdə belə bunun müalicəsi var və birbaşa olaraq Arzu xanıma siz də müraciətinizi eləyə bilərsiniz. İnşallah ki, bunun ikinci dalğasını görmərik və sayənizdə. Daha yüngül keçirdərik. İkinci dalğa qaçınılmazdı, amma daha yüngül keçirtmək şərti ilə. İnşallah. Əsas odur ki, öz məsuliyyətimizi dərk edək, mütləq və mütləq. Düzdür, Azər, haqlısan. Sizə çox təşəkkür edirik, Arzu xanım. Minnətdarıq ki, bu qızıldan dəyərli zamanınızı ayırıb proqramımızda yenidən qonağımız olduq. Çox sağ olun. Xoşdur bizi görmək, bizim üçün çox xoş sizi görmək. Və qeyd eləmək istəyirəm ki, proqramımızın qonağı Arzu xanım Alxasovaydı ki, siz də hər hansı bir COVID ilə bağlı sualınız varsa, birbaşa olaraq 050 419 29 66 əlaqə nömrələrinə əlaqə saxlayıb suallarınızı ünvanlaya bilərsiniz. Proqramımız davam edəcək, amma qısa bir reklam fasiləmiz var. İzləyək, daha sonra yenidən studiyamızdayıq. Hörmətli izləyicilərimiz, proqramımız öz axarı ilə davam edir. Səhərin lideri tezdən oyanı izləyirsiniz və diqqətinizə çatdırmaq istəyirəm ki, təbii ki, oktyabr ayı çəhrayı lent ayı sayılır və onkoloq mamoloq Qubar Mahmudovla bugün biz ümumiyyətlə süd vəzində yaranan xəstəliklərin müalicə üsullarını müzakirə edəcəyik. Xoş gəlmişsiniz, doktor. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun və qardaş. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Hiss olunur ki, növbədən çıxıb gəlmişsiniz. Allah əsas ki, Allah işlərinizi avanda eləsin. Hər zaman bizim arda gəlsin. Amin, amin, amin.
Ümumiyyətlə, maşallah, sizi tanımayan yoxdur Respublikada, onu ilk öncə deyim, vurğulayım. Bayağı Arzu xanım, bizim dəyərli həkimimiz, elə terapeutimizlə siz COVID-19 problemində elə çiyin-çiyinə savaşmısınız ön cəhbədə, COVID-lə ön cəhbədə. Və mən nəyə qeyd eləmək istəyirəm? Dünənki Zəngilan xəbərimiz, Zəngilanımızın qayıdışını hər birimiz həqiqətən də o sevinç gözyaşlarından qarşı. Daha da enerji alırıq. Siz haradaydınız o xəbəri eşidəndə? Biz xəstəxanadaydıq, bizim işimiz hər zaman kimi. Nə hisslər keçdiniz bizə Azərbaycan vətəndaşı olaraq? Yəni o hisslər bölünəcək bir hisslər deyil. Yəni dillə də deyiləcək. Çünki 30 ildir bunun həsrətini gözləyirik. Hər dəfə Ali Baş Komandan İlham Əliyevin dilindən bunu eşitmək xəstəxananın özündə belə vəfa ruhu yaradır. Yəni düzdür. Daxili enerjini artır. Necə deyim? Yəni mümkün deyil onu dilə gətirmək. İnşallah ardı gələr. İnşallah. Gələcək və ən qısa zamanda. Maksimum belə 2-3 gün ərzində biz yenidən xəbər. Biz düzünə qalsa öyrəşmişik bir vətəndaş olaraq hər gün xəbər istəyirik. Ondan görə. Bir gün xəbər olmayanda qəribə gəlir ki, niyə xəbər yoxdur? Amma adam darıxır belə. Düzdür. Nəsə çatmır. Amma sənə deyim ki, yəni şükür Allah ki, hər gün nəsə xəbər var. Hər gün bir xoş xəbər var, çox şükür. Və mən nəyə qeyd eləmək istəyirəm? Ümumiyyətlə, siz də yəqin bir peşəkar kimi bunu təsdiqləyərsiniz ki, sevinç xəbəri belə, sevinç xəbəri, pis xəbər, düzdür, şükür Allah ki, hələ ki sevinç xəbərlərimiz var. Bu xəbərlər belə bir stres faktorudur və stres faktoru birbaşa olaraq qadınlarda, kişilərdə birbaşa olaraq xəstəliyin yaranmasına səbəb olur. Qadınların da ən həssas nöqtələrindən elə onların yumurtalıqları və süd vəzləri birbaşa olaraq və bugün biz çəhrayı lenta ilə danışacağıq. Çəhrayı lenta ayında məhz bu problemlərin nə qədər aktuallaşdığını və son dönəmlərdə niyə xanımlarda süd vəzi xərçəngi, süd vəzi problemi, xəstəliklərinin bu qədər aktuallaşdığını, aktivləşdiyi və artmasından danışacağıq. Və hətta heç ailə qurmayan xanımlarımız var ki, subayda heç laktasiya dövrü də keçməyib, ailə də qurmayıb, hər hansısa bir hormonal dərman da qəbul edəmir və onda artıq süd vəzi problemi var, yəni süd vəzi xəstəliyi var, hətta xərçəngə belə gətirib çıxardı bu problemlər. Ümumiyyətlə, bu xərçəng xəstəliyi, süd vəzi problemi genetik ötürülə bilərmi? İlkin olaraq belə soruşum. Yaranma səbəbləri nələrdir ümumiyyətlə? Niyə bu qədər artır? Çox gözəl sual verdiniz, minnətdaram. Belə deyək, ilk öncə hər il oktyabr ayı çəhrayı lentə, yəni süd vəzi xərçəngi, süd vəzi xəstəlikləri ayı olaraq qeyd olunur. Bu ayda hər bir onkoloqun, yəni aktivləşməsi daha çox, daha dərinin, daha çox fəaliyyət göstərməsi önəmlidir. Çünki daha çox xəstə qəbul etmək, daha çox insanlara yardım etmək borcumuzdur. Süd vəzi xərçəngin əmələ gəlməsini doğru buyurdunuz. Genetik faktorlar çox böyük rol oynayır. Belə ki, burada əsasən genetik amillər götürəndə BRCA gen var. Bu genlərin mutasiyası fonunda əmələ gəlir. Yəni, əgər bunlarda bir qadında ana tərəfdən, ana xətti ilə bir deyil, iki nəfərdə, yəni bacıda mı, anada mı, xalada mı, yəni hansı iki nəfərdə süd vəzi xərçəngi müşahidə olunursa, o demək ki, həmin ailənin, həmin nəslin ana xəttində bütün qadınlarında süd vəzi xərçəngi əmələ gəlmə ehtimalı yaşam dövrü boyunca 60-70% üzərindədir, böyük risk altındadır. Bəs bunun qarşısını almaq üçün nə etmək lazımdır? Məsələn, anada və yaxud xalada bu problem var. Və mən doğulmuşam, qızam və mən doğulmuşam, məndə də bu ehtimal var. Mən nə edə bilərəm? Belə deyək, hər bir qadın, hər bir insan ilk növbədə özü özünün həkimidir. Bəli. Yəni həkimə gəlincə hər şeyi biz mən süd vəzi, yəni onkoloji tərəfindən deyirəm, özə aşkarlayır. Öz özünü müayinə etmək vacibdir. Birinci ilk növbədə. Üzgü müayinəsində müsbət gedir. Üzgü müayinəsində bir də duş qəbul edərkən öz özünü müayinə. Süd vəzi belə bir orqandır ki, yəni özü tez bir zamanda aşkarlaya bilər. Qadın özü palpasiya müayinəsi zamanı ələ gələn hər hansı bir törəmə olarsa, o zaman həkimə müraciət etməlidir. Bundan başqa hər bir qadın ümumiyyətlə ildə bir dəfə 35 yaşın altında olarsan yaş uzun ultrasəs müayinəsi keçməlidir. 35 yaşın üzərində olarsan isə ildə bir dəfə mamoqrafi və ya və ultrasəs müayinəsi keçməlidir. Özü-özünə müayinə aparılan qəbul olunmuş, dünyada aparmış, qəbul olunmuş bir protokoldur. Bəli. Yəni, mütləq göstərir, təhsil Azərbaycanda deyil, bütün dünyada bu belə qəbul olunur. Doktor, öz-özünü müayinə vacibdir, mütləqdir, bunu qeyd edirsiniz. Amma çox təəssüf ki, öz-özünü müalicə də edirlər. Bax, bu ən böyük problem və buradan başlayır. Buna elə onlardan danışaq, doktor. Yaralı yerinizdir, bilirəm sizin də, amma həqiqətən danışmaq mütləqdir. Çünki bizi hal-hazırda həm paytaxt Bakımızdan, həm dilbər güşələrimizdən izləyən kifayət qədər insanlar var, xanımlarımız var ki, elə üzümüzü onlara tutaq və qeyd eləyək ki, ümumiyyətlə,
süd vəzi o qədər qadınların həssas, ümumiyyətlə qadınların ən həssas orqanı ilə demək olar ki, süd vəzidir. Və hər birimizin ən həssas, ən belə deyək də, yəni mütləq toxunulması gərəkən bir mövzudur bu ki, biz bugün onlardan danışırıq. Və özünüzü tutaq xanımlarımıza qeyd eləyək ki, evdə müalicə eləməyin bunları. Yəni, hər hansısa bir kələmi qaynadıb onu qoymaq, yod kletkalar deyək, onu yod xətləri çəkmək, yəni digər 100 dənə çarə eləyər və yaxud da ki, nəsə isti, nəsə, nələr sayılır onlar? İstiləşdi kletkalar qoyurlar üzərinə. İsti kompreslər. Kompreslər qoyurlar. Onlar nə dərəcədə doğrudur, doktor? Təkcə o deyil də, yəni qadınlarımız bəzən bu türkə çarə metodlarından tibdən kənar insanların yanına gedir. Bəli. Yəni bunların müalicəsi üçün bəzən dini yollarla müalicə alırlar. Yəni elə bir xəstəm də vardı. İndi onun haqqında deyə biləcəm. Onlar nə etmişdi? Müalicə etmişdi, amma immunoşimyəvi olaraq cavabları çox gözəl çıxmasına baxmayaraq xəstənin həyatında heç bir problem olmayacağı vardı. Dini yollarla müalicə davam elədi və sonra problemləri. Dini yollarla müalicə. Mən də onu bilmirəm. Yəni mənim sahəmdə deyil deyənə. Bundan sonra siz dediniz ki, bəzi kələm qaynat qoyma, bəzi xəstə vardı, ütü qoymuşdular, ütü. Vay, vay, yəni, hətta biz keçən dəfə şey... Qurbağa qoyma, belə günmə-gün fəaliyyatlardan istifadə edirlər. Hətta biz keçən dəfə Günel xanım Qəmirova ilə danışırdı. Günel xanım da sizi o qədər maşallah, yəni güvəndiyi ilk həkim siyasındasınız həqiqətən. Hansı ki, radioloq-mamoloq Azərbaycanda yeganə nuru doktordan sonra yeganə radioloq-mamoloqdur və həqiqətən fotoqrafiya müayinəsini aparmaq üçün. Bəli, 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 bəli. Mən nəyi danışmaq istəyirdim? Ümumiyyətlə, o çıxışında belə onu qeyd elədi ki, hətta banka qoyanlar belə var ki, o şişi daha da böyüdür, daha da aqressivləşdirir. Bu, yəni insanlar nə qədər özünə qarşı bu cəddarlıq eləyə bilər, qəddar ola bilər? O qədər metodlardan istifadə edirlər ki, xanımlarımız. Bu saat yarımı onu danışmaqla qutarmaq. Nə yadıma düşən deyil o metodlar, çünki onu yadda saxlamaq mümkündür. Hər dəfə gələndə bəzən insanlar adamı özünü belə təəccübləndirib. Bu qədər mi düşünmək olar? Birinci yəni bunlar hamısı müalicədə. Ona görə nə etmək lazımdır, doktor? Birincisi məsuliyyətli olmalıdır xanımlar bu məsələdə. Birinci özünə məsuliyyət lazımdır. Öz özün müayinə vacibdir. Mamoloqa, həkimə, ümumiyyətlə həkimə, ailə həkiminə müraciət etməlidir, bəli, mütəxəssisə müraciət etməlidir və ondan sonra davamlı olaraq ixtisas üzrə bu müalicəsini davam etməlidir. Mən... Doğru düzgün müalicə alarsa xəstənin həyatında bir problem törətmir. Doktor, istəyirəm ki, əlaqə nömrəmizi izləyiciləri diqqətinə çatdıraq. 510-38-06 bizim əlaqə nömrəmizdir, hörmətli izləyicilərimiz. Sizin bu suallarınızı ünvanlaya bilərsiniz. Mən isə qismən şad xəbərlərdən birini səsləndirirəm. Hər iki gözlə, hələ bizə şad xəbərləri biraz gözünüzü səbirli olun. O şad xəbər verir də bizə artıq. Deyirik də bir yavaş-yavaş, səbirlə, səbirlə. Ermənistan Silahlı Qüvvələrinin 556-cı alayının taboru sıradan çıxarılıb. Cəbrayıl istiqamətində gedən döyüşçülərin əməliyyat zamanı Azərbaycan ordusu tərəfindən görülən tədbirlər nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 556-cı alayının taboru məhv edilib. Təqribən 400 nəfər müqaviləli hərbi qulluqçudan ibarət taborun şəxsi heyətinin əksəriyyəti sıradan çıxarılıb. Hərbi hissəyə yenidən kompleksləşdirilməsi üçün Ermənistanın Ararat şəhərinə qayıdıblar. Məlum olub ki, alay komandiri qalan şəxsi heyəti yenidən döyüşə göndərməkdən imtina etdiyinə görə tutduğu vəzifədən azad olunub, döyüşə getməkdən imtina etdikləri üçün hərbi qulluqçuların çoxu cinayət məsuliyyətinə cəlb olunub. Bu artıq bizə nə deməkdir? O deməkdir ki, onlar artıq məğlub olmalarını öz boyunlarına alırlar, yəni reallıq. Budur, artıq döyüşdən də imtina edirlər. Hətta sənə deyim ki, Azər, dünən yox, dünən xəbəri yoxsa sıra gün xəbəri idi ki, tabor komandirləri belə məhv olunub, məhv edilib biz tərəfdən. Bu isə 10:49-un təxminən bir 4 dəqiqə əvvəlin xəbəridir ki, artıq 400 əskər məhv edildi və yerdə qalanlar da hamısı geriyə çəkilib və komandirləri də artıq ön cəbhəyə buraxmır ki, yəni və o həmin insanlar da artıq əskərlər də birbaşa olaraq hamısı. Bundan xəbər yoxdur və bu xəbər artıq növbəti zəfər, qələbə xəbərinin bizə müjdəçisidir həqiqətən. Və bir xəbər də var, bu dezinformasiyadır, hörmətli izləyicilərimiz. Buna nəzərinizə çatdırıram ki, Azərbaycana məxsus hərbi təyyarə vurulmayıb. Bax, bunun bir daha Müdafiə Nazirliyinin rəsmi saytına istinadən xəbəri çatdırır ki, Ermənistan tərəfindən Azərbaycana məxsus hərbi təyyarənin güya vurulması barədə yaydığı məlumat yalandır və erməni hərbi təbliğatının sadəcə növbəti uydurmasıdır. Uğurlar bizimdir, zəfər bizimdir, qələbə bizimdir. Müdafiə Nazirliyinin rəsmi saytına istinadən bütün xəbərləri paylaşırıq və sizdən də xahişimiz odur ki, sizə də tövsiyəmiz odur ki, yalnız Müdafiə Nazirliyinin rəsmi saytına istinadən bütün xəbərləri paylaşın və yalnız da o sayta istinadən bütün xəbərlərə inanın. Əgər hər hansısa bir evinizdə internet və yaxud da digər problemlər varsa, birbaşa olaraq televiziyamızın qarşısında əyləşin və xəbərləri, ən son xəbərləri ilə bizlərdən və həmkarlarımızdan əldə edə bilərsiniz. Proqramımız qaldığı yerdən davam edir Azər və çox xoşdur bizə bu xəbərləri almaq həqiqətən də və əminəm ki, yəni bu qələbələr ardıcıl gəlincə biz sevinirik, amma
biraz da həqiqət var, adiləşib, yəni bunu hər etdə belə də olmalıymış deyə düşünürük artıq. Əslində belə də olmalı, həqiqətən də Qarabağ, Azərbaycan və bütün Qarabağımızı biz ən son bir qarışına qədər alacaq. O sərhədə qədər hamısını alacaq. Çünki İnşallah. Ürəyimiz Qarabağ deyə dönür. Azər, Ali Başkomandan demişkən, gəldiyi götürdük, lazım gəlsə daha artırma alacaq. Davam edirik söhbətimizə. Davam edirik proqramımıza və ümumiyyətlə sözsüz ki, arxa cəhbə olaraq hal-hazırda sizin üzərinizdə çox böyük üstür. Çünki dediyimiz kimi, elementar bu xəbər oxunduqca mənim özümdə nə qədər o cümlənin axırına çatınca nə qədər stres yaranır. Hər kəs də bu belədir, əminəm və stres faktoru bayaq da qeyd elədim ki, birbaşa olaraq xəstəliklərin elə yəni, təməlini qoyur. Ümumiyyətlə, mən bayaq da biz qeyd elədik və hər üç qadından biri bu xərçəngə yoluxma ehtimalındadır və hər səkiz qadından birində var bu problem, süd vəzi xəstəlikləri. Ümumiyyətlə, mastit problemləri, bir çox problemlərdən biz bugün danışacaq ki, mastopatiya nədir, mastit nədir soruşacaq. Mastopatiya deyən bir şey yoxdur. O mən deyər. Siz bəli, bəli. Belə deyək, dünyada hal-hazırda hər 8 qadından bir, Azərbaycanda və dünyada hər 8 qadından bir, bu dəyişir 18 arası. Xərçəng xəstə tutma riski daha yüksəkdir. Bu ölkələrə görə dəyişir. Əgər iqtisadi inkişaf daha yüksək olan dövlətlərdə bu daha çox özün büruzə verir. Məsəl üçün, Afrika ölkələrində, Nigeriya özündə bunun əmələ rast gəlmə tezi daha aşağıdır. Amma Avropa ölkələrində isə 7 qadından birində belə süd vəzi xərçəngə rast gəlinir. Bunun əmələ gəlmə səbəbləri əsasən bir sıra səbəblər var. Mən bu səbəblərlə deməzdim, bunlara bəhanələr də deyərdim. Nə üçün? Çünki bu səbəblər olmadan belə qadınlarımızda süd vəzi xərçəngi probleminə rast gəlirik. Bunlar bir sıra faktorlardır. Birinci dediyimiz əsas faktorlardan biri son zamanlar daha çox stres faktorudur. Çünki stres fonda süd vəzi xərçəngi bildiyimiz kimi hormonal şiş növlərinin hesablanır. Yəni, ora aid olduğu üçün hər bir hormonal təzyiq artım süd vəzi xərçənginin əməyə gəlməsinə səbəb ola bilir. Birinci stres faktorudur. İkinci faktor adət dönəmin erkən başlanması və yaxud da gec bir dönəmdə postmenopauza girmə dövrü. Üçüncü səbəb ilk süd vermə yaşının 30 yaşdan yuxarı olması, eyni zamanda ilk doğuşun 30 yaşın üzərində olması, süd verməmə, əmizdirməmə, yəni bundan sonra çəki problemi, oturaq həyat tərzi, şəkərli diabet, bu faktorlar hamısı süd vəzi xərçənginin əmələ gəlməsinə səbəb olur. Yəni deyə bilərsiniz, daha nə qaldı? Əslində doğrudan da bu belədir. Hər bir faktor artıq. Çünki amma bu faktorlar olmadan belə süd vəzi xərçənginə rast gələn xanımlarımız müraciət edib. O yüzden bunlar səbəb deyil də bəhanə adlandırmaq daha yaxşı olar. Bəli. Azərbaycanda yeganə bu əməliyyatı icra edən sizsiz məmə qoruma əməliyyatı. Yox, deməzdim icra olunur. Biz deyərdik. Deyərdik, çünki həqiqətən də kifayət də çox. Yəni, sağınızı eşitmişik və pasiyentlərinizdən də. Çox sağlıq mədə üçün, amma eləyənlər də var, yəni təhsil edirik. Və bu əməliyyatın nə dərəcədə, yəni... Əməliyyatdan danışmıyor, hələm ora var, hələm bu dediniz mastopatiya. Mastopatiya deyilən bir termin, sovetlər dövründən qalan bir termindir. O, fibrokistoz dəyişikliyi gedir, yəni süd vəzi xoşqasiyyələr törəmələri özü iki hissəyə bölünür. Fibroz formada, bir də diffuz formada. Diffuz, yəni burada süd vəzinin tamamən hamısını əhatə edə biləcək bir xəstəlikdir. Digərisə düyünlü form vardır. Bu düyünlü forma özü fibroadenomalar adlanır bura və bunun ölçüsünə görə bölünür. 2 cm-dən aşağı və 2 cm-dən yuxarı olan fibroadenomalar. Bunlardan hansı əməliyyatə fibroz mastopatiyalar, bunlar yəni dediyimiz fibroz üçün dəyişiklik, buna əməliyyata ehtiyac olmur. Sadəcə terapevtik dərman müalicəsi ilə bir də qida qəbulu, həyat tərzini düzəltməklə, normala salmaqla bunlar aradan qaldırmaq mümkündür. Ancaq fibroadenomalar isə xoş xasiyyət törəməyə sayılır. Bunlar isə yalnız əməliyyatla götürülür. Bəzən xəstələrə də müraciət edir. Doktor, əməliyyat istəmirəm, yəni nə tər eləmək olar bu aradan qaldırsın. Heç bir halda dərman müalicəsi ilə fibroadenomalar əməliyyat aradan qaldırılmır. Bu yaxınlarda elə bir xəstə əməliyyat etdi. Cavan qızı 19 yaşında bir süd vəzidə 6 dənə fibroadenoma yəni, çıxartdı. Yəni o vaxt ölçülər çox böyük ölçüdə çatmışdı və gözləyirdilər, dərman müalicəsi istəyirdilər. Amma mümkün deyil, yəni bunu mümkün deyil. Sadə bir əməliyyatdan fibroadenomla götürür. Amma bu xəstələrin istəyi ilə həyata keçirilir. Yəni, deyək ki, bu təcilidir, hə, mütləqdir deyil, mütləq də deyil. Yəni, lazımdır, amma mütləq deyil bu əməliyyatlar. Doktor, ümumiyyətlə, hansısa bir kütlə aşkar olunduğu təqdirdə, xanım misal üçün öz-özünü müayinə elədiyi təqdirdə bir kütlə aşkarlandısa, bu kütlədən ehtiyat eləməlidir mi?
Ve bu kütle biraz belki de olabilir, yumuşak da olabilir. Elbette adet kütle aşçılamadan belə, ben dedim, her bir kadın ilde bir defa yaşına tabii uygun olarak muayeneden geçmelidir. Çünkü ben burada psikoloji faktör meselesini vurgulamak istedim ki, hansı bir kütle gördüğü təqdirde de korkmasın. Yani ki, görürsün ne var burada, artık mende müəyyən bir şey var, öyle düşünmesin. Razıyam, elbette kadına o dakika panika düşmesin, o mende xərçəng hastalığı yarandı, deyil, elə deyil, her kütle xərçəng demek deyil. Kütlər nə ola bilər? Kütlə süd vəzində ələ gələn hər hansı bir törəmə sərtliyi ola bilər. Bunlar kistalar, iltihablaşmış kistalar ola bilər, fibroadenom ola bilər, filodis tumor deyilən bir xəstəlik var, o ola bilər. Bir də kanser xərçəng ola bilər. Bu 4 dənə əsas sütünü təşkil edir. Bir də intraduktal papillom deyilən xəstəlik var ki, bu əslində törəmə kimi əmələ əllənmir, amma məmə başından, yəni cilədən axıntı kimi özün büruzə verir. Buna da çox diqqət yetirməlidirlər, çünki xərçəng yönü xəstəlik sayılır və gəlcədə xərçəngə çevirmə şansı çox yüksəkdir. Ümumiyyətlə, gilədən hər hansısa bir axıntının və yaxud da qana bənzər şəffaf mayenin gəlməsi həyəcan təbli çalınmasına səbəb ola bilərmi? Hər axıntılar qorxulu deyildir. Yəni, burada bir sıra fərqli nüanslar vardır. Bu nüanslara daha çox diqqət yetirməmiz lazımdır. Nüanslar hansılardır? Belə ki, hər iki məmədən gəlirsə, burada iki yerə bölə deyək, qorxulu qorxulu və qorxulu olmayan axıntılar. Qorxulu olmayan axıntılar bunlardır. Hər iki süd vəzindən gəlməsi, bir deyil, bir neçə axardan gəlməsi. Bu bir faktor. İkinci faktor rəngi çox önəmlidir. Rəngi əgər yaşıl, qəhvəyi, sarı süd rəngdə olarsa, bunlar qorxulu deyil. Bunlar qorxulu deyil. Yəni, bundan qorxmasınlar. Üçüncü faktor isə öz-özlüyündə gəlməli, sıxmaqla gətirmək gərəkməz. Qorxulu faktorlar isə hansılardır, hansı axıntı, bura isə aiddir, bir məmədən, bir süd vəzindən və bir axardan gəlirsə, rəngi qan və yaxud da şəffaf buz rəngdə olması bunlar müayinəyə vacibliyin göstərir. Xəstə, qadın mütləq onkoloq nəzarəti altında olmalıdır. Çünki intraduktal papillomlar xərçəngin özü belə ola bilər. Yəni, bəzən qadınlarımız qəhvəyə rənglə qan rəngini qarışdırırlar da, yəni oxşar olduğu üçün rəngin uyğun olur. Bunun bir adi bir pambığa batırmaqla onun qan rəngində və yaxud da qəhvəyə olduğunu aşkarlaya bilərlər. Bəli. Ümumiyyətlə süd vəzinin quruluşundan danışsaq, hansı ki süd vəzinin belə giləsinin içəri doğru olması və yaxud da hər hansı bir ödəm qızartı olması, bunlar hər hansı bir həyəcan təbili çalınması səbəb ola bilər? Yəni həyəcan təbili çalınmalıdırmı və yoxsa o genetikdirmi, məsələn, gilənin içəriyə doğru batması və yaxud da o? Bu genetik deyil də, yəni doğuşdan ola bilən formalar var, gilə içəri olması. Bu heç bir problem törətmir əslində. Bu anatomik quruluşu olaraq belə qəbul olunub. Amma qızartı ola bilərsə və yaxud da ikincili olaraq, yəni sonradan əmələ gələn gilə içəri batması, bu həyəcan təbilidir. Belə deyək ki, gilənin içəri batmasında səbəblər iltihab da ola bilər. Yəni mastit dediyimiz xəstəlik ola bilər. Bu əsasən iki formada bölünür. Laktasiyon mastit, bir də qranulomatoz mastit deyilən. Laktasiyon mastit əsasən süd verən qadınlarda müşahidə olunur. Qranulomatoz mastit isə sonradan əmələ gələn, əsasən ailə qurmayan qadınlarda, biraz yüngül həyat tərzi keçirən qadınlarda ən çox təsadüf olunan bir şeydir. Bunlarda əmələ gəlir. Laktasiyon mastitdə özündə belə girə içəri dartıla bilər və qızartılır verə bilir. Eyni zamanda yerli temperatur və xəstənin özündə temperatur yarada bilir. Buna qarşı tədbirlər görülməlidir. Yəni, evdə oturun, geçsin, ötür geç sahələrdən deməklə, sıxmaqla falan, nəsə kələn falan qoymaqla bu müalicə oluna bilməz. Yüzdəz öz həkiminə müraciət etməsi məsləhət görülür. Çünki bu müalicə almasa daha da süd vəzi toxuması ilə bir toxumadır ki, düşən infeksiya bütün süd vəzi boyu yayılma şansına malikdir. Yəni tez bir zamanda yayılır. Onun qarşısını almaq lazımdır ki, əsasən lokal olaraq o problemi aradan qaldırasın. Mən tanıdığım kifayət qədər insanlar var ki, illər öncəsinə səbət gedir ki, hər hansısa bir süd vəzində problem yaranır və yaxud laktasiya dövründə siz deyiniz kimi qızdırma verir və birbaşa olaraq onlar ginekoloqa müraciət edir. Hansı ki ginekoloqun bu sahəsi deyil. Yəni bu birbaşa olaraq mamoloqun sahəsidir və biz belə deyək ildən elə bunu aşılamağa çalışırıq ki, ümumiyyətlə bu problemlə məsələn mamoloqlar məşğul olmalıdır və mamoloqlar bu problemin həlli yolunu tapmalıdırlar. Amma günümüzdə çox təəssüf ki, ginekoloqlar da bu işə əl qoymağa çalışır, amma bu heç bir formada düzgün deyil və biz hər zaman buna qarşıyıq. Ümumiyyətlə süd vəzindəki biz bayaq problemlərdən danışdıq, amma ödəmlərdən və yaxud da eyni zamanda portağal qabığına bənzəyər dərilərdən danışmağınızı istəyərdim ki, bu onkoloji problemlərə gətirib çıxarda bilərmi? Əgər dediyiniz problemlər, yəni aşkar olunubsa, artıq portağal qabığı və dərdə ödəm
eyni zamanda dərin içəri batması, biz buna meydança simptomu deyirik. Bunlar müşahidə olunursa, artıq demək olar ki, klinik olaraq xəstədə xərçəng xəstəmə əmələ gəlmişdir. Demək olar. Bundan sonra artıq digər taktikalar keçmək lazımdır. Biopsiya müayinə, sonra patoloji müayinənin nəticəsi, immunohistoximiya müayinənin nəticəsi. Bunları yol atmaq lazımdır. Artıq onların əmələ gəlməsi belə artıq gecişmiş mərhələ kimi sayılır. Yəni bu neçə müddətdə əmələ gəlib, artıq gecişib və müraciət edib. Doktor, siz az əvvəl kütlə məsələsini qeyd elədiniz. Onu bir daha vurğulayaq. Çünki sualın məsələ onunla bağlı olacaq. Deməli, kütlənin olması xərçənglə yanaşı olaraq və ya xərçəng olmaya bilər, digər sadaladığımız amillər ola bilər. Onlar bir daha sadalayaq mümkünsə. Yəni dedim, kütlə ola bilər, kistaların özü ola bilər. Kistaların özü bir neçə santimetrdən bir neçə millimetrdən santimetrə qədər ola bilər. İltihablaşmış alanda kütlə halında görsənir. Eyni zamanda onkoloji xəstəliyin özü, digərsə fibroadenomalar. Bunlar bir də filoidus tumorlar. Bu dörd faktor kitlənin əmələ gəlməsini göstəricisi ola bilər. Aydındır. Ümumi şəkildə misal üçün kütlə ilə yaxınlaşan sizə pasientlər içərisində neçə faiz üstünlüyü təşkil edir ki, bu həqiqətən də bu xərçəngdir və ya fibroadenomadır və ya başqa bir şeydir? İlk öncə xəstələr yaxınlaşanda adamın üzünə baxaraq bir xoş xəbər gözləyirlər ki, görsə mən xərçəngəm yoxsa adi bir şeydir. Bunların çox vacib xərçəng olmurlar, yəni adi iltihabı proses olurlar kistə olaraq. O yüzdən onlara yalnız təlaşa ehtiyac yoxdur, həyəcan yaratma ehtiyac yoxdur. Sadəcə müalicə düzdür, biz ultrasəs mammografik müayinələr aparırıq da, bu müayinələr aparılandan sonra biz diaqnozu qoyuruq. Amma ilkin həkim olaraq bir rəy yaranır, yəni xəstəyə baxan zaman ki. İstər-istəməz, təbii. Amma o kütlənin özünün yaranma səbəbi nədən ola bilər, istər fibroadenom olsun? Birinci, yaxşı sual verdiniz, o kütlələrin özlər haqqında danışmaq lazımdır. Birinci, kistalardan danışaq. Süd vəzi kistaları qorxulu bir xəstəlik deyildir. Tanıdığınız bütün qadınların hamısında bu kistalar vardır. Bir neçə millimetrikdən, bir neçə santimetrə qədər. Bunun ölçüləri böyük olması belə xəstə üçün problemli bir hal deyildir. Yəni, bu kistalar əməliyyat lazım falan belə şeylər. Təsir kistalar heç bir zaman, əgər komponentli kistalar deyilsə, əməliyyat olunmurlar. Sadəcə iltihablaşa bilirlər və xəstədə ağırlıq verə bilirlər. Bunun əmələ gəlmə səbəbləri danışa bilərik. Bunun əmələ gəlmə səbəbləri iki faktordan asılıdır. Bu, daxili və xarici faktorlardan asılıdır. Daxili faktor kimi biz adət dönəmin, yəni aybaşı dönəmi götürə bilərik ki, həmin müddətdə, adət dönəmi müddətdə istəsmir qadınlarda hormonal disbalans pozulduğu üçün, estrogenə nisbətən progesteronun miqdarı qalxdığı üçün bədəndə maye süt vəzində toplaşır. Toplanmış o maye öz-özlüyündə şarlaşır, yəni kisələşir deyə də, yəni kistalar əmələ gətirir. Zamanla adət dönəmi bitdikdən sonra bunun hamısı geri çəkilmir. Müəyyən bir səsi qaldığı üçün onlar kistalaşıb qalırlar. Və bunlar dediyim kimi bir neçə millimetrikdən, bir neçə santimetrə qədər çata bilirlər. Amma o təqdirdə narahat olmağa dəyilmir. Heç bir narahatçılığı yoxdur. Sadəcə burada dərman müalicəsi və yaxud da daha böyük ölçülərdə kistalar olarsa, adi iynə vasitəsilə aspirasiya etməklə onu problemi həll etmək olur. Yəni, o zaman xanımların bir daha diqqətini çatdıraq ki, hər hansı bir özünüzü müayinə elədiyiniz təqdirdə bir kütlə hiss elədirsə, süd vəzində narahat olmayın. Sadəcə, mütəxəssisə müraciət edin, onu araşdırın ki, nədədir məsələn, fibroadenoma da ola bilər və ya sadəcə bir kista da ola bilər. Allah qorusun, xərçəng də ola bilər, amma yəni ki, bu gecikmiş mərhələdə hər bir xanım zamanında, vaxtında müraciət edərsə, inanın ki, heç kəs xərçəngə yoluxmaz. Tez müraciət, tez bir zamanda problemin həll edə deməkdir. Bəli, çünki erkən diaqnoz mütləqdir və vacibdir. Hər kəs burada, xüsusən də xanımlar maksimal dərəcədə gərək diqqətli olsunlar. Bəzən düzdür, xanımlar istər həyat yoldaşlarına, istər övladlarına, təbii ki, daha çox zaman ayrılar, ətraflarına, ailələrinə, özlərinə bəzi müəyyən məsələlərdən qoyurlar ikinci plana. Bu düzgün deyil. Bir də mentalitet var, utanmaq deyilən bir şey var bizlərdə. Yəni, ondan da çox burada utanmaq olmaz. Utanmaq olmaz, düzgün də deyil əslində, tibdə utanmaq, çünki bu sağlıq problemidir. Həyatdır burada. Bəli, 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 istər ginekolog olsun, istər hər hansısa bir... İstərinə bütün sahələrdə, bəli, bütün sahələrdə utanmaq, yəni bu sahədə düzgün deyil əslində. Və ya da dediyim kimi, daxili faktorlara söhbətimiz yarımca qaldı, daxili faktorlar idi, bir də xarici faktorlar var, bunlar çox önəmlidir. Bunun özü həyat tərzi deməkdir, əsasən bu həyat tərzi çox rol oynayır. Xarici faktorlar burada qidalanma əsas rol oynayır. Yəni, dediyim kimi, progesteronun o daxili faktor fonda qalxmasını xarici faktora törədə bilirlər. Bunlara nələr aiddir? Qidalanmamız, yağlı qidalardan uzaq olmamız, tünd çay qəbulu, tünd kofi qəbulu, bir də tünd şokolad qəbulu. Bu dörd dənəsi də eyni zamanda daxili faktorun törətdiyi
progesteron qalxması kimi amili törədirlər. Yəni eyni zamanda progesteron qalxması eyni olaraq cistaların formalaşmasına səbəb olur. Onu bir daha vurğulayaq, çünki bu hissəni diqqətlə izləyicilərimiz, xüsusən də xanımlar dinləsinlər. Yəni qidalanmasında yağlı yeməklər, yağlı yemək, yəni, söhbət heyvani yağlardan gedir. Yəni ikinci tünd çay, üçüncü tünd kofe, dördüncü tünd şokoladlardan istifadə edir. Birbaşa olaraq gətirib çıxardır problemi. Birbaşa hə problemlərə, ağrıların və süd və cistaların əmələ gətirməsə səbəb olur. Yəni bu 4 səbəb konkret olaraq hörmətli izləyicilərimiz. Və stres faktoru o təbii ki başda. Birinci stres faktoru, birinci stres, daha sonra digər sadalanan o 4 faktor. Tünd çay, tünd şokolad, daha sonra nə qeyd elədiniz? Yağlı yemək. Heyvani yağlı, zeytun yağından istifadə edəndə bu problemlər olmur. Əsasən bizə müraciət edən qadınların çoxu zaten elə ağrılarla müraciət edir. Ağrı olmasa müraciət etmirlər çox zaman. Yəni o ağrıların da əmələ gəlmə səbəbləri dediyim bu faktorlar fonda əmələ gələn cistalardır. Bəli, onların da bir mərhələləri var da doktor. Sözsüz ki, ümumiyyətlə hər hansı bir onkoloji problemi düzdür hər kəsdən uzaq olsun. Onkoloji problem deyil də bu xoş nəzər tərəfindən. Ümumiyyətlə mən sırf onkoloji problemindən danışıram. Bir onkoloq mamoloq olaraq sizin rəyiniz mənim üçün çox maraqlıdır ki, onkoloji problemlər yarandığı təqdirdə belə müasir tibb o qədər inkişaf edib ki, ümumiyyətlə bütün xəstəliklər müasir tibbin qarşısında acizdir. Gəlin real danışaq və eyni zamanda pasientlərin üzərinə xanım üzərinə çox böyük düşür ki, bunu vaxtında müraciət etmək lazımdır. Məsələn, bunu gətirib çıxardırsınız axır 3-cü, 4-cü mərhələyə artıq həkim nə etsin? Yəni burada həkim də artıq qalır belə aciz bir vəziyyətdə. Xəstəliyin qarşısında aciz qalırıq artıq hər birimiz. Amma bir də var artıq bunu erkən diaqnoz və birinci mərhələsində, hətta birinci mərhələyə çatmamış buna müraciət edirlərsə, bəli-bəli, birinci mərhələdə və yaxud da daha erkən mərhələdə bunu aşkarlayırsınızsa, bunun həlli çarəsi var, düzdürmü? Bəli-bəli, var. Və mən nəyə toxunmaq istəyirəm? Son dönəmlərin, hətta əsrimizin bir problemi var ki, süd vəzi implantı və yaxud da süd vəzinin kiçildilməsi. Xanımlar arasında hədsiz yayqındır. Məsələn, mən özüm yaşlılarım arasında deyərdim ki, hər xanımdan bir 10 xanımdan bir 3-ü 4-ündə artıq süd vəzi implantı var. Yəni hər hansı bir Instagram fenomeni və yaxud da hər hansı bir məşhur simanı özlərinə bir ideal götürərək, dırnaq arası ideal götürərək, yəni süd vəzi implantlarına istifadə olunur və yaxud da ki, artıq kompleksdən azad olmaq üçün süd vəzi kiçildilməsi və işinin peşəkar olmayan insanlara müraciət var ki, onlara bizim artıq bir sözümüz yoxdur. Sırf xanımlara üzümüzü tutub demək istəyirik sizin sayənizdə ki, bunlar nə dərəcədə belə deyək də, yəni həyəcan təbili çalınmalıdır, nə dərəcədə bu riskli faktordur, süd vəzinin implantı və yaxud da kiçildilməsi və gətirib çıxardır mı onkoloji problemləri? İlk öncə süd vəzi implantları nə zaman qoyulmalıdır? Bu iki formada qoyulur. Bir var gözəlləşdirmə məqsədi ilə, bir var müalicə məqsədi ilə. Müalicə məqsədinə qoyulan elə misal olaraq anjina gününün özünü götürmək olar. Yəni onun ailəsində, anasında və xalasında süd vəzi xərçəngi olduğu üçün o profilaktik olaraq subkutan mastektomiya əməliyyatı icra edilmişdir. Yəni süd vəzi sağlamdır, sadəcə məmə toxumasını çıxartmaqla içərisində silikon yerləşdirib bu əməliyyatı eləmişdir və xərçəngdən 90% qurtarmışdı deyə. İkinci gözəlləşdirmə məqsədində istifadə olunan süd vəzi implantları. Əslində bu implantların heç bir ziyanı yoxdur, belə desəm, yəni qoydurmaq olar, amma qoyulma mexanizmi var. Bu dəri altına, əzələ altına və ya da toxuma altına qoyulma forması var. Bu iki forman da dediyim kimi, yəni heç bir ziyanı yoxdur qadınlar üçün. Süd vermədə heç bir problem törətmir. Sadəcə o əməliyyatdan öncə xəstələr bir mamoloqun konsultasiyası olmalıdır. Zaten gəlirlər də, çünki onlarda hər hansı bir problemin olub-olmadığını ultrasəs və tomoqrafik müayinə ilə aşkarlanır. Əgər varsa müalicə alıb, sonradan artıq bu əməliyyatlara gedə bilirlər. Amma dediyim kimi implantlar belə deyək də təqribi götürsək ildə 100 min qadın implant qoydurarsa, bir rəqəm ataraq dedim. Əgər hər 8 qadından birində süd vəzi xərçəngi əmələ gəlmə riski var ki, təbii ki, o 100 min qadından da hansı içərisində 8 qadına aid olanlar da var. Yəni, onlardan da əmələ gələn olacaq təbii ki. Amma bunu implantdan əlaqələndirmək olmaz. Xeyr, xeyr. Yəni, düşünək ki, 100 min, 8 qadından biri əmələ gələ qoyulursa... Bu da doğru bildiyimiz yanlışlar siyasındadır. Bəli, doğru bildiyimiz yanlışlar siyasındadır. Başqa doğru bildiyimiz... Edə bilərəmmi, edə bilmərəmmi bir söz var. Biz məməkçitmə əməliyyatları da çox icra edirik və məməkçitmədə hansı qadınlarda olmaz? Süd verməyən qadınlarda, ailə qurmayan, yəni uşaq doğmayan qadınlarda bunu etmək doğru deyildir. Yəni bunu edilməsi bəzən cavan qadınlarımız, qızlar gəlir ki, hə, məməkçitmə əməliyyatları, mən bunu həmişə bunları bu əməliyyatlardan yayındırmağa çalışmışam. Çünki gələcəkdə zaman gələcək, ailə quracaq, uşağıca süd vermə dönəmində prolaktin qalxır və hormonal olaraq süd vəzində süd toplaşır. Lakin bu axarlar kəsildiyi üçün, axarlar süd vəzində kiçildilmə əməliyyatında kəsildiyi üçün gəlib
çıxa bilmir və mastitə çevirir sonraki dövrlərdə. O yüzden yani bu əməliyyatın olunması doğru deyildir. Yani bundan qaçınmalıdır. Amma zaman ötürsə adı qadın deyir ki mən 2-3 yaşında dünyaya gətirdim. Bundan sonra dünyaya gətirməyəcəm. Mənə müalicəvi formada olaraq da yəni onun qaçıbda problemlər törədir. Mən onu deyəcəm ki problemlər törədir. Ağrı verir. Bunları etmək doğrudur. Yəni bu əməliyyat icra olunmalıdır. Orada bir müalicəvidir həm də. Həm müalicəvidir, həm də estetikdir. Yəni müalicəvidir çünki yaşatdıqca bizdə onun qaçıbında bilindiyi kimi problemlər yaşatdıqca maye daha çox sorulur və daha çox xalqatı duzlaşma deyildi. Bu müşahidə olduqca onun qaçıbında əyriliklər müşahidə olunur. Və bu həm ağrılara həm də ağırlığa səbəb olur. Bəli. Bundan qurtulmaq həyat normaldır. Ümumiyyətlə tip sayısı o qədər balacadır ki, maşallah hamı bir-birini tanıyır, gəlin real danışaq və mən daha çox nəyə qarşıyam? Yəni mən subyektiv yanaşma tərzimi deyirəm sizə ki, məsələn estetik həkimdir, həm burnu eləyir, həm süd vəzini eləyir, həm onu, həm bunu aləmi qatır bir-birinə. Yəni ona mən qarşıyam. Amma mənim tanıdığım bir doktor var, siz də çox gözəl tanıyırsınız. Yəqin Rəşad Babayevdən söhbət gedir. O sırf süd vəzi üzrə ixtisaslaşıb. Və süd estetik həkimdir. Hər şey eləyir, amma bu insan süd vəzi və ideal işlər ortaya çıxardır və onun pasientləri arasında mən bugünə qədər işitməmişəm də, yəni nəsə bir nöqsan olsun, çox şükür. Mən ümumiyyətlə bu asimetriyadan danışmaq istəyirəm ki, asimetriya ümumiyyətlə hər hansı bir qadında estetik bir əməliyyat keçirtməyib, heç bir problemi yəni yoxdur, amma asimetriya var. Bu da bir həyəcan təbirinə səbəb ola bilər, yoxsa? Həyəcan təbii deyəndə, yəni onkoloji bir problem törətməsi baxımından deyil, necə, yəni bu normal süd vəzi necədirsə eyni formada, rast gəlmə tezliyi eynidir. Asimetriya sadəcə estetik olaraq problem törədə bilir. Bu anomalik bir hal kimi götürülür. Ya baxır asimetrinin dərəcəsinə, ya zaten bütün qadınların çoxunda bu asimetriya var. Cüzi müşahidə olunur. Amma gözlə görüləcək dərəcədə o qədərsə onda onlara estetik əhəmiyyət, onkoplastik və estetik əhəmiyyət həkimlərə müraciət etməsi məsləhət görünür. Müalicə məsələlərinə də mütləq toxunaq. Amma ondan öncə əlaqə nömrəmizi bir daha izləyicilərin diqqətinə çatdıraq ki, suallarınız varsa, dəyərli xanımlarımız, suallarınızı ünvanlaya bilərsiniz. 510-38-06. İndi təbii ki, birbaşa canlı yayında bəzən xanımlar çəkinirlər bu mövzudə suallarını ünvanlamağa. Amma doktorumuzdan təbii ki, əlaqə saxlaya bilərsiniz. Birbaşa olaraq doktorumuzun nömrəsi təbii ki, efrimizdə qeyd olunur. 055-354-79-81. Təkrar edirəm, 055-354-79-81. Ümumiyyətlə, biz bayaq Azərbaycanda müalicə metodikasından danışırdıq. Elə gəlin, müalicə metodikasından davam edək. Müalicəsi necə aparılır süd vəzi probleminin və onkoloji problemin? Birinci süd vəzi problemlərinin. Süd vəzi problemləri dediyim kimi, kistaların müalicəsi, sadəcə dərman müalicəsini aparılır və nəzarət, eyni zamanda qida qəbulu, həyat tərzi. Buna əməl olunsa, bu kistalar zaten əmələ gələcək, amma böyük ölçülərə çatmasın. Bunun qarşısını almaq, bir də ağrıların qarşısını almaq üçün aparılan müalicələrdir. Xəstələrimiz, qadınlarımız ən çox sual verdi. Doktor, məndə süd vəzi kistası var, bu xərçəyə çevrilə bilərmi? Yəni, indən deyim, süd vəzi kistaları heç zaman xərçəyə çevirmir. Həyat tərzinin bir hissəsidir, sadəcə nəzarətdə saxlamaq lazımdır. İkinci dediyimiz fibroadenomalardır. Fibroadenomalar, bunlar 100% mütləq cərrahi əməliyyatla aradan qaldırılmalıdır. Sadəcə burada ölçü rol oynayır. Ölçü 2 cm-dən yuxarı olan fibroadenomalar, bunlar əməliyyata göstərişdən azı mütləq deyildir. Yəni, xəstənin seçiminə buraxılır. Digər filodus tumorlardır. Filodus tumorlar, bunlar fibroadenomanın bir növləri hesab olunur. Yarpaq şəkilli fibroadenomalardır. Bunlar xərçəng yönü xəstəlik sayılır və əməliyyata mütləq göstərişdir. Nəticə çünki tez bir zaman bunlar tez bir zamanda ölçüləri artır və məməni tamamilə tutma şansına malikdir. Bu filodus tumorlar tez bir zamanda əməliyyat olunub götürülməlidir. Sadəcə bu filodus tumorlar mənfi tərəfi nədir? 50% hallarda yenidən əmələ gəlmə kimi mənfi effekt verir. Yəni tez yenidən əmələ gələ bilirlər. Həmişə də nəzarətdə qalmalıdır qadınlarımız. Dediyim kimi dördüncü bir müayinə diagnoz kimi intraduktal papillomlardır. Bəyək toxunduq buna, amma üzərindən keçildi. Onu açıqlamaq istəyirəm ki, əgər məmə başından axıntı olaraq qanlı və yaxud da şəffaf axıntı varsa, bu bir siqnal təbildir və tez bir zamanda qadınlarımız müraciət etməlidir. Çünki bunlar intraduktal papillom ola bilirlər. Intraduktal papillom xərçəng yönü xəstəlik sayılır və cərrahi əməliyyatla aradan qaldırılır. Bunu müayinə etmək üçün bəzən bir yolu vardır, bayaq dediniz doktor Günü Qəmbərov vasitəsilə. Duktoqrafiya müayinəsi önəmlidir və yalnız və yalnız duktoqrafiya müayinəsi vasitəsilə bunun yeri, ölçüsü aşkarlanır. Və duktoqrafiya müayinəsində kildədən vurulan, axara vurulan reaktiv məhlul vasitəsilə biz kamerada, yəni ekranda görə bilirik axar daxilində problemi, hansı nahiyədə yerləşdiyi və vurulan maye həmin
defekt nahiyesinden, yani axarın daxilinde olan endotopapilon keçmədiyi üçün həmin nahiyə artıq işarətlənir və həmin nahiyə götürülür. Problem aradan qaldırılır. Sonra isə patoloji müayinəyə göndərilərək gözlədir. Onu dedim, məsələn, bir xəstəmdə bu vaxta kimi görmüşəm ki, endotopapilon diagnozuna müraciət elədi, amma 3 ay sonra gəldi, rayondan idi. 3 ay gələndən sonra biz elə endotopapilom adına da əməliyyatı götürdük. Əməliyyatdan sonra patoloji cavab olaraq endotopapilom deyil de onkoloji bir problem, xərçəng diagnozu gəlmişdi. Artıq 3 aya çevirmişdi. Ona görə də vaxtında zərər düşmək mütləqdir. Ümumiyyətlə biz bayaq da indi danışdıq müalicə metodundan, amma cərrahi müdaxilədən mütləq danışmalıyıq. Çünki bayaq da dediyimiz kimi məmə qoruma əməliyyatlarından mütləq danışaq. Çünki qadınların çox böyük kompleksə səbəb olar məməsizlik və söz ki sağlamlığa birbaşa olaraq təsir ola bilər. Amma kiçik bir reklam fasiləmiz var. Reklamları izləyək, daha sonra yenidən studiyamızdayıq, amma əməliyyat problemlərindən daha sonra danışacağıq. Yoluma bax, əzəldən haqdır. Haqqı güçsüz bilin, gülmək günahdır. Gələcək cəzanı çəkməyin vaxtı. Hesabı axırda kəsən millətə. Sən dikələrək dağ qardaşlarım, istəsən tarixi bir də başlaram. Mən durğum həyatdan bezən millətə. Ey yağı düşmən, mən şeytanın ümidini üzən millətə. Dünyanın üstümə qaldırdın yetər, dünyanın dərdinə dözən millətə. Çəkil torpağından, ey yağı düşmən, mən şeytanın ümidini üzən millətə. Dünyanın üstümə qaldırdın yetər, dünyanın dərdinə dözən millətə. Bu dünyanın derdine dözen millete. Tarih bize pay ayırıp odlar yurdu güzel vatan. Damarımda kanım coşur Azerbaycan kelmesinden. Dahilerin ölmez eşki milyonların dudağında. Biz yediri geleceğe istiklalın sonunda. Ya düşman tarih boyu tor kuruptur. Əl atıbdı, göz dikibdi, göydən gələn qüdrətimə. Min illərlə yanan ocaq, hər rüzgara sönəndi. Azadlığa könül verən, bu sevdadan dönəndi. Azadlığa könül verən, bu sevdadan dönəndi. Azadlığa könül verən, bu sevdadan dönəndi. Şanımız kurban geçsen halal olsun kanımız. O kansızdan öcümüzü almasak vatan bizi oğul değil öymesin. Dur kardeşim silahımız geyletti. Cennet yurda iblis eli değmesin. Çekil torpağından ey yağı düşmen. Mən şeytanın ümidini üzən millətəm. Dünyanı üstümə qaldırdım yetər. Dünyanın dərdinə dözən millətəm. Çəkil torpağından ey yağı düşmən. Mən şeytanın ümidini üzən millətəm. Dünyanı üstümə qaldırdım yetər. Dünyanın dərdinə dözən millətəm. Bu dünyanın dərdine
Bəli, biz düşmənin bağrını yaran milləti, Qarabağ Azərbaycandır və biz Qarabağımıza qayıdırıq və Bakı vaxtı ilə, o cümlədən Qarabağ vaxtı ilə saat 11:30-dur. Proqramımız davam edir. Proqramımız qaldığı yerdən davam edir və bizim bugünkü qonağımız sırf elə Çəhrayı Lentayından təşrif buyurmuş, Çəhrayı Lentayının əlaqəli mövzumuza görə təşrif buyurmuş qonağımızdır ki, Bakının Gömrük Hospitalında çalışır səfərinizdə, düzdürmü doktor? Mərkəzi Gömrük Hospitalında, özür istəyirəm və nəyə qeyd eləmək istəyirəm doktor? Ümumiyyətlə, biz bayaq müalicə metodikasından danışdıq. Müalicə metodikasından danışdığımız zaman əməliyyata göstərişlərdən danışmalıq. O hissələrdə izləyicilərimizə və bizlərə çox maraqlıdır. Biz xoşqasa törəmələr müzakirə elədik, əməliyyətə göstərişlər və hansı əməliyyatların aparılması barədə. Bədxəssə işlərdə əgər hər hansı bir törəmə aşkarlanarsa, birinci növbədə qadın dedim ki, öz-özü həkimi olduğu üçün özləri aşkarlayır, xanımlarımız özləri aşkarlayır, həkimə müraciət etməlidir, onkoloqa. Və birinci olaraq, taktiki olaraq biz nə etməliyik və edirik də? Birinci xəstə ultrasəs müayinəsi və yaxud da mamografi müayinəsinə göndəririk. Oradan alınan cavab bizə bir klinik olaraq, yəni bir həkim olaraq bizə artıq diagnozu təsdiqləyə bilirik, yəni öz-özlüyümüzdə. Amma bunu dəqiq diagnoz qoyulması üçün biz biopsiyaya göndərməliyik. Biopsiyaya da əsasən turqat biopsiya istifadə olunur. Xüsusilə lorda desək, avtomat iynədir. Özü toxumanı götürür və normal toxumanı zədələmədən toxumanı götürür və biz onu patoloji müayinəyə göndəririk. Bəzi qadınlarımız da gəlir, o sualı verir. Doktor da eşitmişik, biopsiya eləyəndən sonra daha çox yayılır, yəni elətdirmək istəmir. O doğru bilinən yanlışdır. Doğru bilinən yanlışdır, bu mümkün deyil. Əgər düşünsək ki, elə bir şey olsa, bu aparatı, bir aparatın hasil olub, üzə çıxarılır və onu istehsal, nə qədər xərc, nə qədər zaman tələb edir. Bu aparat nə qədər eksperimentlərdən keçir və ondan sonra istifadəyə buraxılır. Bu aparat istifadəyə buraxılmazdır. Elə biz də deyərdik ki, bu mümkün deyil, çıxın gedin, heç nələnməli. Yəni, bu normal toxumanı zədələmədən belə şiş toxumasının özündən, törəmədən biopsi götürür və bizə kifayət qədər tikə verə bilir ki, 3-4 dəfə bu müayinəni aparırıq eyni anda və patolojistəki müayinəyə göndərir və onun cavabı bizdə gələcəkdə aparılacaq müalicənin və əməliyyatın nəticəsini bizə o verə biləcək. Yəni, patolojistəki müayinədə biz əsasən süd vəzi xərçəngləri özləri invaziv duktal və infiltrativ olmaqla kisəyə bölünür ki, invaziv duktal əsasən 80% hallarda təsadüf olunur. İnfiltrativ duktal xərçənglər, infiltrativ xərçənglərdə isə biz burada ilk növbədə cərrahi əməliyyat əks göstərir kimi hesab olunur və birbaşa 4-cü mərhələyə şin ölçüsündən asılı olmayaraq 4-cü mərhələ kimi qəbul edirik və xəstəyə kimyəvi dərman müalicəsi alaraq başlamasını tövsiyə edirik və kimyəvi dərman müalicəsi məsləhət görünür. Bütün qadınlarımızda biopsiyanın cavabı patoloji müayinə plus immunoskimya müayinə. Bu, çox önəmli bir müayinə metodudur. Əvvəllər bu, çox istifadə olunmamışdır. Son zamanları müayinə metodudur ki, burada biz estrogenləri, progesteronları, bir də çerbi, xüsusi genetik amil var. Onların bir də 267 deyilən bir faktorlar var. Bu, dördünü yoxlayırıq. Bu, bizə aparatıq cərrahi əməliyyatın, aparatıq kimyə dərman müalicəsinin və yaxud da şüa müalicəsinin və yaxud da heç etməyəcəyimizin cavabı ondan asılıdır. İmmunokimya müayinədə dediyimiz kimi bunlar triple negatif deyilən bir hal var. Bu, hər dediyimiz 4 faktorun 4-də mənfi olması halında olur ki, bunlar çox pis forma sayılır və bu xəstələrdə yaşam göstəricisi əgər, belə deyək də, dəcəl uşağa bənzədirəm mən bunları. Yəni, nə inirsən elə, bu uşaq sakit durmaq bilmir. Yəni, belə bir şeydir. Bu üçün daha diqqətli olmamız lazım. Həm xəstə tərəf, qadın tərəfdən, xəstə tərəfdən, həm biz tərəfdən və lazım olan bütün müalicələrə çox diqqətlə yanaşmalıdır ki, bu xəstələrdə sonradan problem çıxmasın. Digər növləri luminal A formadır ki, luminal forma daha mülayim, dediyim kimi, dəcəl deyil, mülayim uşaq xarakterinə malikdir. Bunlarda isə nə desən, yəni, oynan gedirlər. Yəni, istənən verdiyim müalicələrdə tabə olurlar və çox yaxşı effektlər alırıq. Yəni, yaşam göstərici həddən artıq çox yüksək olur və bəzən xəstələrə deyirəm ki, siz məndən daha çox yaşayacaqsınız. O qədər yaxşı nəticə veririk, alırıq ki, bu cavablardan. Bir də bu immunoskimyəvi müayinədir və bu müayinə cavan qadınlarda əsasən də, yəni hormon aktiv qadınlarda əməliyyatdan öncə, yəni bu müayinə aparılmalıdır. Əgər bu müayinə biz
aparmasa immunokimya müayinəni, o zaman kimyəvi dərman müalicəsi başlanarsa, növbəti etapda artıq bu müayinəni aparmaq mümkün deyil. Çünki aparmaq mümkün de ilk öncə götürülmüş tikələrdən aparmaq mümkündür. Yəni sonradan təzədən tik biopsiya edib ona aparanda patomorfoz olduğu üçün hüceyrələrdə dəyişiklik kimyəvi dərman maddələrinin təsirindən dəyişikliklər baş verdiyi üçün bu müayinəni aparmaq mümkün deyil. O yüzden xəstələrimizə məsləhət görür ki, əməliyyatdan öncə aparacaq müalicədən öncə bu müayinə hazır olsun. Ondan sonra biz qərarı verə bilərik. Çünki hər şey o müayinənin özündən asılıdır. Biz söhbətimizə davam edəcəyik doktor. Çox gözəl nüansları qeyd edirsiniz və bu arada hörmətli izləyicilərimiz bizim proqramımızın sponsoru var. Ondan da mütləq və mütləq danışacağıq. Nəzərinizə çatdırırıq ki, proqramımızın sponsoru Medilife Klinikasıdır. Medilife Klinikasının rəhbəri cərrah, endoskopist, gastroenterolog doktor Şantal Mürsəlovdur. Və nəzərinizə çatdırmaq istəyirik ki, biz günlərdən bərabər təbii ki, getdik check-up müayinədən də keçdik və olduqca düzgün diaqnostikanın ünvanı təbii ki Medlife Klinikasıdır. Çox məmnun qaldıq və bir çox sahələr təbii ki Medlife Klinikasında var. Bura gastroenterolog, endokrinolog, nevropatolog, dermatolog, kardiolog, ginekolog, pediatr sahələri daxildir. Düzgün diaqnostikanın ünvanı Medlife Klinikasıdır. İzləyək. Həyat bizə verilən ən gözəl nemətdir. Yaşamaq, mübarizə aparmaq deməkdir. Məqsədlər qoymaq, bu məqsədlərə çatmaq üçün çalışmaq, bəzən qalib gəlmək, bəzən məğlub olmaqdır. İnsanlara faydalı olmaq, vətənin, millətin üçün çalışmaq, milli və mənəvi dəyərlərə sahib olmaq, övladların üçün təmiz ad saxlamaqdır. Xəstəliyin sizi yaşamaqdan məhrum etməsinə imkan verməyin. Vaxtında müayinə olunun ki, həyatınız sağlam keçsin. Medilife, düzgün diaqnostikanın ünvanı. Proqramımız davam edir. Nəzərinizdə çatdırırıq ki, proqramımızın xüsusi sponsorun, təbii ki, ortoped vertebroloq doktor Yusif Zeynalovdur. Doktor Yusif Zeynalov Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin Hərbi Tibb İdarəsində çalışır. Ümumiyyətlə, təbii ki, skalyoz böyük bir problemdir və bu problemin üzərinə vaxtında düşünmək vacibdir, mütləqdir. Və bu problemi aradan qaldırmaq mümkündür. Çünki bizim dəyərli həkimimiz, ortoped vertebroloq doktor Yusif Zeynalov birbaşa əməliyyatları özü icra edir və nəticə etibarilə skalyozu tamamilə aradan qaldırmaq mümkündür. Skalyoz nədir deyə soruşsanız, skalyoz onurğanın lateral, yəni sağa, sola və yaxud da öz ox ətrafında hərlənməsi, əyilməsi deməkdir. Və eyni zamanda qeyd eləmək istəyirəm ki, Ümumdünya Səhiyyə Təşkilatının Skalyoz Araşdırma Cəmiyyətinin eyni zamanda məlumatına əsasən skalyozların 100-ə yaxın növləri var ki, bunlar arasında idiopatik skalyozlar daha çox geniş yer almışdır. Hal-hazırda klinikamızda, yəni Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibb İdarəsində bu əməliyyatların mümkünlüyü aparılır və qeyd eləmək istəyirəm ki, müasir implant və naviqasiya sistemlərinin tətbiqi ilə ən ağır onurğa əməliyyatları belə aparılması mümkündür. Bu müasir implantlar əvvəllər müalicəsi imkansız hesab edilən skatik deformasiyaların korreksiyasına imkan verməsi yanaşı bir çox üstünlüklərə səbəb olur ki, bunlar hansılardadır? Bunları nəzərinizə çatdırır ki, cərrahi əməliyyatlar sonrası yalnız onurğanın kosmetik görünüşü deyil, eyni zamanda funksional bərpasının olması. Əməliyyat sonrası hərəkət məhdudiyyətinin olmaması. Əməliyyat sonrası istənilən idman növü ilə məşğul oluna bilinməsi. Kiçik yaşlı uşaqlarda, yəni onurğanın böyüməsi davam edən uşaqlarda bu əməliyyatın aparılmasına mümkünlüyü. Qızlarda əməliyyat sonrası hamiləlik və doğuşla bağlı heç bir məhdudiyyətin olmaması. Azər qeyd edelim ki, Yusif doktor Zeynalov bizim həm dəyərli həkimimizdir, həm də ki, Vüqar doktor sizin də qrup yollaşınız olub səfərdə, düzdürmü? Bir yerdə oxumuşuq, eyni bir fakultada. Universitetdə, yəni? Bəli. Sizin təəssüratlarınız necədir? Çox gözəl həkimdir. Qədər də. Bəli, bəli, o qədər də var. Eynən, biz hətta az deyirik. Siz sonradan tanımışsınız, biz öncədən tanımışıq. Hə, nə gözəl. Elə sizinlə birlikdə də Yusif doktora salamlarımızı, sevgilərimizi, hörmətlərimizi çatdırırıq və sizin qrup yəqin ki, belə geniklər yetişdirib həqiqətən də. Çünki hər ikiniz də öz sahənizdə kifayət qədər öz sözünüzü demiş bir həkimsiniz. İzləyək Yusif doktorun video çarxını, daha sonra yenidən studiyamızdayıq. Skalyoz əməliyyatında risk faktoru var mı? Müasir naviqasyon sistemlərlə icra olunan əməliyyatların uğurluq dərəcəsi 99,9%-ə bərabərdir. Qızlarda skalyoz əməliyyatından sonra hamiləlik və doğuşla bağlı problem müşahidə edə bilərmi? Müasir skalyoz cərrahiyyəsindən sonra hamiləlik və doğuşla bağlı hər hansı bir problem müşahidə edilmir. Erkən skalyoz əməliyyatının üstünlüyü nədir? Skalyoz növündən asılı olaraq bəzi cərrahi əməliyyatlar çox erkən aparılmalıdır. Konjental skalyozlarda bu 1-2 yaşında belə icra edilə bilər.
erken yaşlarda aparılmış cerrahi əməliyyatlar daha qısa və daha uğurlu hesab edilir. Bu nöqtəyi nəzərdən doğru diagnostika mühüm əhəmiyyət kəsb edir. Skalyoz əməliyyatının hansı yaşda keçirilməyə məqsədə uyğun hesab edilir? Skalyotik deformasiya tipindən asılı olaraq cerrahi əməliyyatlara göstəriş müxtəlif tiplərdə fərqlidir. Programımız qaldığı yerdən davam edir ki, onkoloq, mamoloqumuz Vüqar doktor Mahmudovla davam edirik. Mən nəyə qeyd eləmək istəyirəm, Vüqar doktor? Ümumiyyətlə, süd vəzi ilə bağlı hansı əməliyyatlar aparılması mümkündür? Hansı əməliyyatlar aparılır? Süd vəzinin onkologiyasından bağlı. Bəli, bəli. Süd vəzinin onkologiyasında aparılan əməliyyatlar, süd vəzinin radikal mastektomiyası, süd vəzi məmə qoruyucu cərrahi əməliyyatlar. Bayaq ondan danışmaq istəyirdim. Vaxt çatırdı, onu danışacaq. Üçüncü əməliyyatlar subkutan mastektomiyalardır. Bunlar bayaq dediyim kimi palliativ ola bilər, profilaktik ola bilər və ya da müalicəv ola bilər. Dördüncü əməliyyatlar məmə kiçiltmə ilə bir də onkoloji əməliyyatlar. Bu daha geniş yayılmışdır. Yəni daha böyük ölçü süd vəzilərində əmələ gəlmiş onkoloji problemlərdə həm məmə kiçiltmə əməliyyatı, həm də məmə qoruyucu əməliyyatlar icra edirik. Yəni daha geniş yayılmış bir əməliyyatdır. Mastektomiya dediyim kimi hansı hallarda aparılması mümkündür? Yəni əgər bir süd vəzidə bir deyil iki onkoloji problem varsa, bu zaman mastektomiya aparması mümkündür. İnfiltrativ məmə xərçəngində mümkündür. Bir də üçüncü forma T3, yəni üçüncü məhrəmədən sonra kimyəvi dərman müalicəsi almış xəstələrdə əgər daha geniş müddətli formada qoltuq altı limfa dünlərində prosesi cəlb olunubsa, o hallarda mümkündür. Bir də dördüncü hal xəstənin inadı. Yəni, bəzi xəstələr gəlir ki, yox doktor, mənə deyirlər ki, yarımçıq əməliyyat olanda yəni nəsəsə oradan problem yarana bilər. Yarımçıq əməliyyat nədir ki, doktor? Yəni, məmə qorucu əməliyyatları yarımçıq kimi qəbul edirlər çoxu. Yəni, hə, ondan sonra təzdən əmələ gəlir, yox, doktor, mənə tüklər demiş, dibindən deyir, alın, biz də tüklər belə deyirdi bizdə. Bu fallarda mastektomiya əməliyyatı mümkündür. Amma məmə qorucu əməliyyatlar daha geniş istifadə, dünyada daha çox geniş istifadə olmuş əməliyyatlardır. Bu halla nə zaman mümkündür? İki halda mümkündür. Bir klinik olaraq qoltuq altı limfa dünləri negativ olmalıdır. Yəni əllə palpasiya zamanı, ultrasəs və mamografik müayinə zamanı cavablar olaraq bizə gəlir ki, qoltuq altı limfa dünlərində heç bir problem yoxdur. Amma problem yoxdur deməyimiz mikroskopik problemin var yox olduğunu hələ bilmirik. Yəni klinik olaraq negativ sayılır bu forma. İkinci forma şişin özü mütləq və mütləq gilədən 2 cm uzaqlıqda yerləşməlidir. Çünki giləyə yaxın olan zaman biz məmə qorucu əməliyyatı eləyirik də gilə qorucu əməliyyatı elə bilmirik. Artıq burada gilə qorucu və məmə qorucu olaraq iki yerə bölünür. Həmin hallarda gilə də götürülür və məmə qorucu sayılır. Digər halda isə gilə saxlanılır və məmə qorucu əməliyyatı adlanır. Bu bəzən bizimkilər düşünür ki, bəzən xəstələrimiz düşünür ki, məmə qorucu əməliyyat deyən zaman yalnız məmənin qorunması gedir burada. Xeyr, bu əslində belə deyildir. Burada qoltuq altı limfa dünlərinin qorunması vardır. Çünki lazımsız müdaxilə, lazımsız hallarda qoltuq altı limfa dününün götürülməsi, sonradan limfareya qolun şişməsi və əmək qabiliyyətinin aşağı düşməsinə səbəb olur. Apardığımız, məsələn, klinik olaraq negativ olan xəstələrimizin 90%-ində mikroskopik olaraq da negativ çıxıb. Yəni, doğrudan da bu əməliyyatın aparması çox önəmlidir. Bunu aparması üçün əsas lazım olan bizə mavi boya deyilən reaktiv məhlul vardır. Bu mavi boya vasitəsilə biz qoltuq gilə ətrafı nahiyyə həmin mavi boyanın reaktiv məhlulu yer edirik. 5 dəqiqə müddətində o reaktiv məhlul özü qoltuq altı limfa düyünlərini boyuyur. Yəni, biz əməliyyat zamanı o limfa düyünlərini götürürük. Belə deyək də, şiş hüceyrəsi qoltuq altı necə yayılə bilər? Ani bir misal deyim, biz bu otağa girmək üçün hər halda qapıdan girdik, bura gəldik. Şiş hüceyrəsi də elədir. Orada qoltuq altında sentinel limfa düyünləri deyirlər. Biz əslində bələdçi limfa düyünləri deyə bilirik ona. Həmin limfa düyünlərini keçmədən qoltuq altına yayılə bilməz. O mavi boya bizə həmin sentinel limfa düyünlərinin yeri müəyyən edir və bizə göstərir ki, sentinel limfa düyünləri bizik. Yəni, bizi götürün və biz də həmin limfa düyünlərini götürürük, təcili patostoloji müayinədir. Biz əməliyyatı gözləyə-gözləyə təcili patostoloji müayinəyə göndəririk. Qoltuq altı limfa, o 2-3 limfa düyünlə, sentinel limfa düyünlə birlikdə işin özündə, yəni təmin sərhədlər səviyyəsini törəmən özdə kəsilir və göndərilir patoloji müayinəyə. Yarım saatdan 20 dəqiqəyə, 1 saat ərzində onun cavabı gəlir. Əgər cavabda uyğun olaraq qoltuq altı limfa düyünlərində proses negativdirsə, yəni şiş hüceyrəsi aşkarlanmayıbsa, o zaman biz qoltuq altına toxunmuruq. Çünki
gerek deyil. Xəstənin qoltuq altı toxunmur, limfa düyünləri qalır və sicəcədə şişmə, fiziki aktivlik problemləri yaramır. Yox, əgər orada gələrsə ki, yox, sənin göndərdiyin limfa düyünlərində qoltuq altında metastatik proseslər, yəni şişir, ora kök atması yəni varsa, o zaman qoltuq altını təmizdir. Yəni lazımsız lüzum olmadan qoltuq altında problem proses aparmırıq, yəni prosedur aparmırıq. Digər problemimiz isə problem deyəndə yəni digər şişin sərhədlərində götürmüş sərhədlərində əgər sərhəd olaraq intaktırsa, yəni təmizdirsə, deməli cərrahi əməliyyat uğurla aparılmışdır. Yəni buna nəzarət edib, buna cavablarımız aldıqdan sonra artıq məməqorda cərrahi əməliyyat bitmişdir. Bu hesablanır. Aydındır. Ümumiyyətlə son olaraq nə kimi tövsiyələriniz var xanımlarımıza? Xanımlarımıza tövsiyələrim budur ki, yəni birinci öz-özlərini sevsinlər, sonra ailələrini, ətraflarını sevsinlər. Çünki mənim canım ağrıyarsa, ən yaxınım belə bu ağrını hiss etməyəcəkdir. Təbii. Bunu hiss eləyən mənim özüməm və bu problemi də mən yaşayacaqdım. Bir də çox da ətrafdakıların söhbətinə qulaq asmasınlar. Elə yadıma düşmüşə deyim, bir xəstəm vardı, səhsə əməliyyata yazmışıq, gəlmədi. Təbii xəstədə çox olduğu üçün mən də zəng eləmədim. Səhsə mənə zəng eləyib ki, doktor, oturduq axşam qohum-aqrabalarımızla söhbətləşdi. Mənə dedilər ki, bu dişi formada, bu yayılacaq, mən əməliyyata gəlmədim. 6 ay sonra xəstə müraciət elədi, artıq yayılmışdı. Həmin adamlar hansı bacılar idi, onlar da gəlmişdilər. Dedim, yaxşı, siz dediniz, ağıllı oldunuz dediniz, nəticə olaraq bu oldu. Nə mən kömək eləyə bilirəm, nə siz kömək eləyirsiniz? Amma vaxtında mən eləyə bilərdim. Siz gəlsəydiniz, sizdə olsaydı bu, müraciət eləyəcəkdinizmi? Yoxsa siz də dişi də buna dəymin deyirək, el arasında yayılan bir söz vardır. Müdaxilə eləməyə deyəcəkdinizmi? O dişi erkən məsələsi də mənə çox maraqlı. Onu mən də maraqlıdır, hələ mən eşitməmişəm. Yəni tibdə belə bir şey var mı? Elə bir şey yoxdur. Yəni bu insanlar arasında yayılıb, həm mənə də çatmır. Hə, yəni dişi desə bu... Nəticə itibarilə nə oldu bəs həmin pasiyentin vəziyyəti? Nəticə itibarilə kifayə qədər köməkli eləyə bildi, sonra düzdür əməliyyat etdi. Artıq üçüncü mərhələ gəlmişdi. Amma neçənci mərhələdə müraciət? Birinci mərhələdə müraciət etməli idi. Birinci mərhələdə siz onu həll edə bilərdiniz. Siz zaman ötdükcə, mərhələ artdıqca həm xəstənin ömür problemi yarada bilər, həm də alınacaq müalicənin miqdarını artırır. Yəni, xəstə öncədən kimyoterapiya almayacaqdı, əməliyyat olub, sonra bəlkə də heç nə almayacaqdı, amma indi kimyoterapiya, əməliyyat, təzədən kimyoterapiya, şüa terapiyası, yəni daha çox müddətdə alır. Qulaq asmasınlar elə söhbətlərə. Mütləq və mütləq yalnız mütəxəssisə müraciət edin, hörmətli izləyicilərimiz. Çünki bu adi sadəcə onkoloji xəstəliklər və ya da bundan da yanaşı olaraq südrəsində olan xəstəliklər dostun, tanışın, onun bunun deməyinlə düzələn bir məsələ deyil. Yəni burada ümumiyyətlə bütün xəstəliklərin hər birində yalnız mütəxəssisdən məsləhət almaq lazımdır. Əlbəttə, doktor Əlavayns var idi nəsə. Bir də qidalanmasına daha çox fiziki aktiv olsunlar, bir yerdə oturmasınlar, fiziki hərəkətlər etsinlər. Dediyim kimi xüsusi rejimli qidalardan istifadə etsinlər. Daha çox stres keçirməsinlər. Stres yəni, qaçılmazdır, danılmazdır. Qaçılmazdır deyəndə daha çox yəni, aqressiya göstərməsinlər. Yəni, stres nədən yaranır? Aqressiyadan. Hansıdansə bir prosesə, bir hadisə daha çox aqressiya verirsənsə, daha çox stres yaranır. Bundan qaçsınlar. Biz də göz işimizi görürük. Var olun, doktor. Ümumiyyətlə, bu doğmalığa görə çox təşəkkür edirəm. Hamısı ki, mən qeyd eləməyi mütləqdir. Qeyd eləməsəm, yata bilmərəm gecə. Ki siz də İsmaildansınız, bizim doğma yurdumuzdansınız və ona görə bizdə məndə şəxsən sizə qarşı başqa bir doğmalıq onu burada var idi. Var idi, indi bildik ki, reklam fasiləsində bildik ki, siz də bizim yerlimizsiniz və Azərbaycanımızın bütün dilbər güşələri gözəldir, sözsüz, amma gəlin qəbul edək İsmail daha gözəl. İsmailə özə məxsus gözəldir həqiqətən. Çox təşəkkür edirik doktor. Bilirik ki, pasiyentləriniz çox təəssüflər olsun ki, bu problemdən əziyyət çəkən insanlar hədsiz çoxdur, amma çox şükürlər olsun ki, həmin o insanlar sizi tanıyırlar. Həmin o insanlar sizi tanıyırlar və sizə müraciət edirlər və bizim də bu proqramı sizinlə birlikdə ərsəyə gətirməkdə məqsədimiz ondan ibarət idi ki, bu gəlin qəbul edək reklam deyil. Yəni hər hansı bir 3-5 dəqiqə deyil. Biz saat ərzində sizinlə birlikdə maarifləndirməyə çalışdıq daha və çox maarifləndirmək insanlarımız daha çox diqqətli olmağa, sağlığına daha çox fikir vermək. İnanın ki, bizim proqramda da iştirak eləmək istəyən kifayətlər insanlar var və biz də çalışdığımız qədər xalqımıza doğru, düzgün şəkildə maarifləndirməyə çalışırıq və doğru istiqamətə yönəndirməyə çalışırıq ki, hər hansı bir onkoloji problemi varsa heç düşünmədən, şəxsən Allah uzaq eləsin, amma məndə həmin o problem olarsa heç düşünmədən birbaşa olaraq sizə müraciət eləyə bilərəm və yaxud hər hansı bir doğmamızda olarsa belə bir problem. Çox təşəkkür edirik Qızıldan, dəyərli zamanınızı ayırıb gəldiniz. İnşallah ki, növbəti efirimizi qələbə xəbərlə birlikdə qeyd edirik. İnşallah, onu hamımız gözləyirik. İnşallah, təşəkkürümüzü bildiririk. Hörmətli izləyicilərimiz, bir daha nəzərinizi çatdırırıq. Onkoloq mamoloq Vüqar Mahmudov bugün bizim qonağımız idi. Sonda isə proqramımızı musiqiyle yekunlaşdırırıq. Qələbə bizimlədir, zəfər bizimlədir, Qarabağ Azərbaycandır, nida işarəsi.
Çektiğimiz video bizim aklımızın videomuzda. Allah bize validenlerimizi çok görmesin. Bu da sözden ki onlar diyebilirler. Yüreksiz, bırak da, yüreksiz. Ben sizden hep fakir edeyim. Karabağ'ı alak, inşallah. İnşallah. Şuşam bizi neçə ildi səsləyir. Çağırır ki, təkəm tez gəlin deyir. Murov dağından uca bir səs gəlir. Qarabağdan salam var Azərbaycana, Murov dağından uca bir səs gəlir. Qarabağdan salam var Azərbaycana, Qarabağda döyüş gedir sevgilim. Laşın düzündən yenə güllər dərim. Əgər kismet olsa geri dönmeye, isteyirem gülleri sana verim. Karabağda düş gelir sevgilim, ulaşın gözünden yere güller derim. Eğer kismet olsa geri dönmeye, isteyirem gülleri sana verim. Bu mahnını yazmışam siz əskərlərə, qoy yayılsın aləmə hər bir yerə. Bütün dünya bizləri duysun deyə, Qarabağdan salam var Azərbaycana. Bütün dünya bizləri duysun. Qarabağdan salam var Azərbaycana, Qarabağdan salam var Azərbaycana. Düzünə Qarabağ! Düzünə Qarabağ!